Noyabr ayı olduğundan hava tez qaralırdı. Nəsiminin abidəsinin yanına kimi gəldilər. Hər ikisi indicə baxdıqları filmin təsiri altında idi. Mühafizəkar mühitdə sevmək yasaq sayıldığından intiharı seçən sevgililərin Steve ilə Mariyanın taleyi onları ağrıdırdı. Anladığı üçün Aylanın gözləri qızarmışdı. Dayana bir-birini süzdülər. İsmail sırtma ilə yavaşca Aylanın burnunu alırdı. Yəni, hələlik. O da burnunu çəkdi və gülümsədi. Yəni, xudafiz. Sonra Ayla qaça-qaça həyətlərinə girdi. Bir qədər yabandığı üçün həyəcanlanmışdı. Ürəyi bərk-bərk döyünürdü. Danlanmağı heç sevməzdim. Ancaq qapını açanda anası hirslənmədi. Əksinə, gülərüzlə qarşıladı. Aylanın yanaqlarından öpüb dedi. Qızım, sən artıq böyük qızsan. Papan da mən də artıq yaşlaşmışıq. Bugün sabah 50 yaşa haqlayasıyıq. Mənim Ziba xala qızım 48 yaşında infarktdan dünyasını dəyişmədim. Ya da kəndçimiz vardı. Ataş, 45 yaşında insultdan vəfat etmədim mən. Həyata inanmıyordur, nə bilmək olar, sabah necə olacaq? Sən bizim bir dənəmizsən, gözümüzü sənə dikmişik. İndi də sənin gələcəyini qurmalıyıq. Əziz dayının oğlu Rafı tanıyırsan da, universitetdə oxuyur. Özü də hüquq fakültəsində. İmkanlarına da söz ola bilməz. Əziz dayın illərdir ki, nazirlikdə qaz vurub qazandırdırır. Ayla nigarançılıq içində anasının sözünü kəsdi. Ana, bütün bunları niyə mənə deyirsən, olmaya? Anası da ona fikrini tamamlamağa imkan vermədim. Hə, qızım, istəyirik səni Rafa verək. Qız qulaqlarına inanmırmış kimi duruxub qaldı, olqundu. Ala, mən axı uşağım, sən nə danışırsan? Mən hələ məktəbi qutarmalıyam, jurnalistikada oxumalıyam. Öz-özünə də mızıldandı ki, mən o filmdən sonra nəsə bir qanqaracılıq yaşayacağımı elə öncədən anası onun başına sığarladı. Qızım, sən yatmışsan fil qulağında, dünyadan xəbərin yoxdur. Heç bilirsən, bugün nə baş verib? Bir mətbəxtə bulaşıq qab-qacağa baxda, bugün sənin hərinə vermişik, 5-10 günə isə nişan olacaq. Ayla anasının dediklərinə hələ də inanmaq istəmirdi. Anasının hərdən bir zarafat etməyi var idi axı. Sən zarafat edirsən, düzdürmə ana. Nə zarafat? Heç bu boyda da zarafat olar? Sual cavabından sonra o, taqətsiz halda dəhlizdəki stula çöktü. Ana, Quranı andesci düz deyirsən. Quran haqqı düz deyirəm. Keç mətbəxə, bax da qabqacağa. Sonra anası ilə gələn qonaqlardan, Rauf gilin ailəsindən, nişan hazırlıqlarından, toyu nə vaxta planlaşdırdıqlarından uzun-uzadı danışdı. Ayla isə dadaqlarını gəmirir. İçindəki hıçqırıqlara boğurdu. Düzdür. Evlərində əvvəl-axır belə bir söhbət getməli idi. Bu, qanuna uyğun idi. Amma niyə axı bu qədər tez? Ata-anası nə səbəbə indidən əl-ayağa düşmüşdü? Buna qaça-qaç idi. Məriyyə məktəblə qızı da ərəf edirlər. Sən heç vaxt Ateşin kimi dəni olmayacaqsan. Eləmi, Aylan? Heç vaxt İsmail, mən elə də kimi ancaq səni sevəcəyim. Birdən hönkürtü ilə ağlamağa başladı. Anası bunu qızının dəymə düşərliyinə yazdı. Gecə səhərə qədər balışını göz yaşları ilə ıslatdılar. Ertəsi gün günorta İsmail zəng edəndədi. Uzun müddət astıca hıçqırdı. İsmailin dönə-dönə verdiyi, sənə nə olub Aylan? Sualını nəhayət çətinliklə də olsa cavablandıra bildim. Məni başqasına verirlər. Qurduğu xəyal dünyası uçulub dağılan və daş qalağın altında qalıb əzilən İsmailin dəstəyin öbür üzündəki iniltilərini bir müddət sakitcə dinləyəsi oldu. Sonra ağır-ağır dəstəyə yazdı. Bən sənə sevinci gözləyirsən. İndicə qapını döymədən içəri keçəcəyini zənn edirsən. Amma qapını döyülür və qapının kənarında kədərin dayandığını görüb tam məyus olursan. Onu qovmaq sənin ixtiyarında olmur. Ayla otağına girib 2-3 gün heç yerə çıxmadı. Dərsə getmədi. İsmailin zənglərinə də cavab vermədi. Anası nə qədər cəhd edirdisə də, onun könlünü ala bilmirdi. Yeməkdən də imtina edən qızına məcburən yedirtmək istəsə də, heç nə alınmırdı. Aylanın balaca otağı zövqlə bəzədilmişdi.
Otağa girən kimi adamın gözünə iri güzgü və onun qarşısına düzülmüş iri xırdalı gəlinciklər sataşırdı. Gəlinciklərdən biri xüsusilə böyük və yaraşıqlı idi. Səhrayı kombinzonlu, gömdüyü gözlü, gül rəngli saçlı və büzmə dodaqlı bu gəlinciyi Aylinə Dubaydan İmran dayısı gətirmişdi. Ayla gəlinciyə o qədər öyrəşmişdi ki, hətta yatanda da onunla yatırdı. Otağın bir üçüncünə çarpayı, o bir üçüncünə rəngli, Sony televizorum, Sony video magnetofonu və Aivia musiqi mərkəzi qoyulmuşdu. Atası məişət texnikasından yaxşı pul xərcləməyə xoşlayırdı. Şərəfdə video və audio kasetlər düzülmüşdü. Ortada yazı masası qərar tutmuşdu. Yazı masasının üstündə kitab dəftər qalaqlanmışdı. Az qala hər gün otağına göz gəzdirib, xırda dəyişikliklər edərək əşyaların düzülüşündən zövq alan Ayla üçün indi otağı böyük bir boşluğa çevirdi. Üzüqoylu uzanar, qulaqlarında isə İsmailin sözləri əskik olmazdı. Sən heç vaxt mənə dönük olmayacaqsan, hə, Aylin? Gözlərini yumdu. Və nədənsə gözlərinin qarşısından iki gün əvvəl İsmailə baxdığı filmin fragmentləri çəkilmirdi. Suları qapqaraya çalan göl, gölün üstündəki uçub dağılmış eskadadanın dar ağacına xatırladan silüeti. Axşamın toranlığında meşədə sarışın oğlanla qızın çıxıb eskadaya dırmaşmağı başlaması. Oğlanın yuxarı qalxması, qızın əlindən tutub onun da qaldırması. Sonra aşağı, suya atılmaları, ani şapıltı səsi. Gözlərin qapqarı sularda qərq olması. Onlar batan yerdə qopan su həlqələrinin böyüyüb-böyüyüb gözdən itməsi. Bu film onu çox incitmişdi. Qapqarı fikir yükü ilə həmlə edib onun düşüncələrini, hisslərini rahatsız etmişdi. Bu iki gündə Ayla nə qədər ağlamışdısa, ona elə gəlirdi ki, gözündə daha yaş qalmayı. Otaqda təklikdə yenə dərləri ilə baş-başa qalır, bir təhər dözə bilirdi. Ancaq anasının hər gəlişi, xüsusilə onun gələcək kökəni barədəki möizələrini dinləmək olduqca dözülməz idi. İndi Ayla üçün Rauf dünyadakı insanların ən pisi, ən dözülməz idi. Bir təhər yol tapıb vəziyyətdən çıxmaq lazım idi. Qərara gəldi ki, balaca olması, oxumaq istəyi, Rauf bəyənməməsi və digər bahanələrdən heç nə çıxmadığı üçün əsl həqiqəti açıb anasına danışsın. Növbəti dəfə telefon zəng çaldı. Anası telefonu götürüb xəttin o biri başında susan adama 5 mərtəbəli söyüşləri yağdırandan sonra əlində bir qap bulanan kərəm dolması Aylanın otağına girdim. Qızım, sənə bir kərəm dolması bişirmişəm ki, gəl görəsən. Hələ beləsini yeməmsən. Malatinə quyruq qoymuşam. Qeyməyə naxud da qatmışam. Üstündə də sənə yupu verəcəyim içməyə. Şəxsən düşüb tikandan almışam. Sən axı xoşlayırsan. Özü də bişnəlisidir. Dur, səni yedirdim. Ayla özünü qəzəblə yana çevirdi. Anası çarpayda onunla yanaşı əyləşdi. İçinə çəkdi. Sən nə tərs qızıymışsən. Heç səni belə bilməzdim. Atan gələndə hamısını danışacam. Qoy biraz acıqlansın sənə. Ayla anasına tərəf çevrilib onu diqqətlə süzməyə başladı. Həqiqəti necə desin, nədən başlasın? Necə etsin ki, qaş cəldən yerdə vurub gözü də çıxarmasın? Anası qızının qızarıb şişmiş gözlərinə diqqət edib çövrəldi. Qızım, niyə özünün bu çəkə salmısan? Onsuz da gec-tez ərə getməlisən. 5 gün əvvəl, 5 gün sonra. Axı, yaşlaşırıq, boşa düşürsən. Axı, yazıq atanla, mən də nəvə görmək istəyirik. Özü də toyunu hələ eləmirik ki, nişanlayırıq və salam. Dur, çörəyini ye. Tök ətəyindən budaşın. Ayla baxışlarını qaçırıb gözünü tavana zillədi. Hansı sözlər, cümlələr ona daha çox kömək edə bilərdi? Anası ilə danışmalıyım. Əziz dayıncil, yaxşı ailədir. Rafa, Ərəblinkada bir ev tikdirə bilər ki, azı 100 min dollar qiyməti var. Əsil bizə uyğun aylıdır. Atanın obyektlərinə çox köməkliyi deyir əziz dayının. Sistemdə də atana arxadır. Sonu ilə də mənimki tutur. İllərin rəfiqələriyik. Sən bizim gözümüzün ağı qarası, bir dənəmizsən. Biz istəməliyik ki, gedib itə qurda rast gələsən. Niyə bəyənmirsən axı Rafı? Boy, buxun, yaraşıq, səviyyə. Onun yaxşısını tapacaqsan.
Nəhayət, Ayla məqamını yetişdiyini zənn edib dilləndi. Hə, tapacam. Dərhal da düzəliş et. Daha doğrusu, tapmışam. Anasının gözləri dördüldü. Əl-ayağa əsməyə başladı. Boşqa bir yerə düşdü, silikləndi. Dolmalar paketin üstünə daldı. Nə? Tapmısan? Sən də danışırsan. Harada macal elədin oğlan tapmağa? Ayla döşəmədə buğlanan dolmalara tamaşa edə-edə, metroda olan dolandaşlardan tutmuş, İsmaillə 3 gün əvvəlki son görüşlərinə qədər olanları heyrət içində olan anasına ətraflı şəkildə danışdı. Anasının ahları, ofları bir-birinə qarışdı. Haçandan haçana Ayla danışıb qutardım. Anası da sinəsini ovuşdura-ovuşdura, konkret heç nə deməyib, nahara gələrkən bütün bunları açıb kişiyə söyləyəcəyini bildirdi. Ayla ürəyi şiddətlə döyünə-döyünə atasının gəlməyini gözləməyə başladı. Ya atası hisslərinə hörmətlə yanaşıb xeyir-dua verəcək, onu dünyanın ən xoşbəxt adamına çevirəcəkdi, ya da fikrindən dönməyərək onu bədbəxt edəcəkdi. 3 gün əvvəl Aylanın məni başqasına verirlər sözləri ilə az qala dəli olmaq əldinə çatan İsmail heç bir özünə əl ala bilmirdi. Sonrakı günlərdə qız ilə əlaqə yaratmaq cəhdləri də boş tutmamışdı. Telefonu yalnız Aylanın anası götürürdü. Onların evlərinin başına dolanmaq isə heç bir fayda vermirdi. Qız nə evana çıxır, nə də pəncərədə görünürdü. İsmail məktəbədə getmişdi və anadan öyrənmişdi ki, Ayla heç dərsə də gəlmir. İstəyir də heç olmasa işlə başını qaçsın. Bu səhər hay-hay gedib vay-vay qalmış, Moskvit markalı maşının mühərrikini sökmüşdü. 13 yaşlı şəhərdə ona qoşulub, onu ver, bunu ver, komandalarına əməl edir, ara bir də deyinirdi. Nə gündə də alab o maşın? Bunun kosfları, vıqladaşları pis gündədir ki. Allah, bunun malına bir var. İsmail əlində kəlçarla botları açırdım, ancaq fikri Aylada idi. Deməli, belə. Aylasını onun əlindən alırlar və sevdiyini onlara razılıq verir. Mən ölənə kimi səni sevəcəyim. Beləmi, beləmi sevəcəksən? İsmail dəli kimi idi. Bilmərdə nə eləsin, necə təsəlli tapsın? Bir vaxtlar ilk məhəbbəti olmuş Aytəkini itirəndə heç ağla belə gətirə bilməzdi ki, haçansa yenidən sevəcək və bu sevgi də ona bax, bu cür dəli edəcək. Ala, bunun motorxanası bizim məhəllədəki göyərçin yuvasına oxşayır. Şəhərdi Moskviçi lağa qoymaqdan yorulmurdu ki, yorulmurdu. İsmail boynunu uzadıb, sexə divarına vurulmuş, çirdən əqrəbləri gözlə seçilən saata baxdı. Saat 6-ya 10 dəqiqə qalırdı. Baxışlarını saatdan çəkəndə, qapıdan içəri girən atletik cüssəli 4 hündür boylu oğlanı gördüm. Oğlanlar ustaların birindən nəsə soruşdular. Usta da əli ilə İsmaili göstərdi. Onlar bu səmtə gələndə İsmail içində nəyəsə qırıldığını hiss etdi. Oğlanlardan bu gəlişi çox xoşa gəlməz bir gəlişə oxşayırdım. Lap qabaqdakı oğlan gözlərini qıyaraq, İsmail sarsan soruşdu. Nəhərikin böyründə çəmələb oturmuş İsmail əllərinin yağını, mazotunu əsri ilə siləsilə hə dedi. Sonra asta-asta qalxmağa cəhd etdi. Elə bu vaxt həmin oğlan təpiklə İsmailin sinəsinə vurdu. O da müvazinətini saxlaya bilmək arxası üstə yıxıldı. Səsciyi görən işçilər yanlarına qaçdılar. Usta ağa Səlim, neynərsiz, söyləyib İsmaili vuran oğlandan yapışdı. Bu vaxt oğlanlardan biri tapanca çıxarıb qışqırdı. Geri çəkilin, iç kimi gəbərdərəm hamınızı. Tapancanın xofundan hamı quruyub qaldı. Ani sükut çəkdiyindən şəhərdə əsl tapancadırı, mızıltısı olduqca gür səsləndi. Digər 3 nəfəri isə İsmailı ən ağır söyüşlərlə söyəsəyə, vəhşicəsinə təpikləməyə başladı. İsmail, axı nə olub, neyləmişəm mən, günahım nədir axı? Bəlkə mənə kimləsə səhv salırsınız. Kimi şalları inilti ilə səsləndirərək ağrıdan qıvrıla-qıvrıla özünü Moskvitin altına saldım. Heç kimin gözləmədiyi halda oğlanlar Moskviti itələyib aşırdılar. İsmailı təpilləməkdə davam etdilər. Avtoservisin işçiləri sakitcə durub baxır. Vəhşi 40 başları öz aralarında söyür. Polis çağırmanın lazım olub olmadığını yavaşca müzakirə edirdilər. Usta ilə Səlim lap həyəcanlı idi. İsmailə kömək edə bilməməsindən ağrısına çəkirdi. Gənclər haçandan haçadan yorulub İsmaildən əl çəkdilər.
Gedərkən onlardan biri yerdə hərəkətsiz qalmış, qurbanlarının saçından yapışaraq başını qaldırıb. Bir də o qızın adını çəksən, ananın bacını gətirib quruqa buraxacaq, söylədi. Lomba ilə özünə tüpürüb də. Ağlanlar gedəndən kimi işçilər İsmailə yaxınlaşdılar. Təzli yardım çağırmaqdan çəkinərək ona başqa cür necə kömək edəcəklərini götür qoy etdilər. Usta Əsəlim quldur çöpək uşağına söyə-söyə Fağır İsmailın hansısa qız söhbətinə rəvac verməsini ağına belə gətirə bilmədiyini təkrarlaya-təkrarlaya onu yerindən qaldırmağa cəhd elədi. Yanı üstə aşmış maskeçə baxıb. Bu ocağın metallomluqdur, söyləyən şeydi isə reaksiya verən olmadım. İsmail hərəkətsiz idi, ağzından qan gəlirdi. Hər bir insan istər-istəməz yaşadığı zəmanənin, cəmiyyətin girovuna çevrilir. Bu görəvlüqdən azad olmaq, biləyindəki zəncirlərə qırıb atmaq cəsarətini topladımı, bax, onda onun faciəsi başlayır. Çünki daha güclü, daha nəhəng və olduqca da amansız olan rəqibə müqavimət göstərmək, onun çəkdiyi qılınca qalxan tutmaq mümkünsüz dərəcədə çətinləşir. Sonradan Sənubərlə Rəhilə xanım bu məqamı öz aralarında xeyli götür-qoy etmişdilər. Ayla uşaq idi, sadəlöv idi. Filmlərdən, kitablardan tanış olan əsl sevgini real həyatda yaşamaq onun üçün çox çəkici, əyləncəli idi. Beynini ürəyinə təslim etmişdi. Hissləri düşüncələrindən qat-qat güclü idi. Bir yola çıxmışdı, sonu nə olacaqsa olsun deyərək. Və bu sonun faciəli nöqtəsini də tam duymurdu. Ona elə gəlirdi ki, ata-anasına gec-tez ram etməyə bacaracaq. Onlardan xeyir-dua ola biləcək. Ağlına belə sığışdıranmırdı ki, ata-anası yeganə qızlarının xoşbəxtliyini ziddinə gedə bilərlər. Ona görə də Rəhilə xanım cin, Aylanın hərəkətlərində təcrübəli heçini görmürdülər. Əsas sevgi deyilən bir nəsnin mövcudu idisə, məhz Aylanın İsmailə olan hissləri orada yer almağa layiq idi. Amma İsmail gərək olanları tarihin ümidinə buraxmayaydı axı. Ayladan 8 yaş böyük olan, həyatdan uğursuz, Məhəbbət acısı, Qarabağ müharibəsi dəhşətləri görən, ali məktəbə daxil ola bilməmək faciəsi yaşayıb, məhrumiyyətlər çəkən birisi qərar qəbul edəndə, ürəyinin yox, beyninin seçimini üstün tutmalı idi. Ona aydın olmalı idi ki, o hara polis rəisi Qasımzadənin qızı hara. Xanımların hər ikisi ürək ağrısı ilə etiraf etmişdilər ki, azad sevgiyə tabu qoyulan bir cəmiyyətdə İsmail kimləri sadəcə, sevgilərini vaxtında öz əlləri ilə boğmağa məhkum olanlardır. İndi Elnur müəllim Rəhilə xanımın sözünü kəsərək İsmailin ünvanına kəskin ifadələr işlədib. Məhz bu məqamları əsas gətirdim. Rəhilə xanım cildən fərqli olaraq Elnur müəllim İsmaildən ümid hiss etmirdi. Aşkar düşmən münasibəti bəsləyərək çox sərt danışırdım. İnsan ayağını yorğanlar yerə uzatmalıdır. Şərq psixostikası didaktikası əsərlərin ağırlığı altında qalıb. Biz indi 3-cü minillikdəyik. İndinin əxlaqı tam başqadır. Sevgi anlamı da bu günümüzdə tam ayrı keyfiyyətlərdə qarşıda durur. Kim desə ki, bu günün sevgisi təmənnalı deyil, düşüncə və götürqüyə əsaslanmır, kökündən səhv edir. Necə yəni, sən özündən 8-9 yaş kiçik qızın 8-ını uğurlayırsan, gec-gec şeylərinlə onu yoldan çıxarırsan, özü də o cür ailənin, elə bir kişinin qızına və təxmin də etmərsən ki, səni nə gözləyir? Rəhlə xanım, əhvalatımızın sonunu təbii ki, bilmirəm. Amma sizə kişi qəhrəmanınız artıq məndə antipatiya, hətta deyərdim ki, nifrət yaratdı. Rəhlə xanım bir qədər vaxt və əsəb sərf edərək həqiqəti özünün gördüyü üçüdə, gördüyü rənglərdə Elnur müəllimə təlqin etmək istəsə də məqsədinə çata bilmədi. Murad Nurda hələ heç bir müdaxilə etmirdim, sadəcə danışılanları dinləyirdim. Elnur müəllim sözünün üstündə möhkəm durmuşdum. Şüngayitda doğulub boya başa çatan Elnur müəllimdə Rəhlə xanım bir təşdik, sözündən dönməzliyi müşahidə etmişdi həmşə. Sözən, bacısı Şəhlaya qarşı ədalətsiz qadağalarından sonra Rəhlə xanım bu adamla əməlli başlığı qarşı-qarşıya dayanmışdı. Onu islah etmək istəyində qətiyyətli idi. Elnur müəllim fikrinə görə, qız uşağı çılbaya görməməli, məktəbdə, universitetdə heç bir oğlanla kəlmə kəsməməli.
Ata-anasının seçimi ilə ailə qurub ömrünün sonuna kimi də ailəsinə xidmət göstərməli idi. Ailə qurana kimi atasının, qardaşının ailə qurduqdan sonra isə həyat yoldaşının namusuna, qeyrətini qorumaq qadının yeganə borcudur. Elnar müəllimin qənaəti bu idi. Avtobus çalaya düşüb bərk silkələndi. Sən adlı şagird üzünü sürücüyə tutub qışqırdı ki, yavaş, kartoşka daşımırsan ki. Gülüşdülər. Murad Nur Rəhlə xanımı dinləyir. Onunla Elnar müəllimin ortaq məxrəc tapa bilmədikləri söhbətlərindən diqqət kəsir. Şagirdləri müşahidə edirdi. Bu vəziyyət onun üçün maraqlı idi, düşündürücü idi. Bugünkü səfərin ssenarisini cızan Rəhlə xanım ondan xahiş etmişdi ki, Aylə ilə İsmailin əhvalatı boyunca öz kitabından seçmələr danışsın. Yəni, mövzuda mövzuya keçməklə şagirdlərə lazım bildiklərini aşılasınlar. Murad Nur Şəhli ilə Həsənin qadağalara tüş gəlmiş sevgilərindən də məlumatlı idi. Rəhlə xanıma Elnur müəllimlə bağlı məsələnin çözülməsinə yardım edəcəyinə söz də vermişdim. İndi ara bir Elnur müəllimə diqqət yetirir. Bu təkəbbürlü insana necə rəhm edəcəkləri barədə düşünürdüm. Macal tapan kimi isə notebookun düymələrini döyəcləyirdim. Müəllimlərin müşahidəsi şagirdlərə lap dilxor etmişdim. Onlar səbirsizliklə əhvalatın davamını gözləyir. Amma Elnur müəllimə irad bildirməyə heç cür cürət etmirdilər. Yaxşı ki, sürütüyə onların kəmrini gəldi. Gəldişim, sən əzdanın imkan verir müəllimə söhbətlərini davam etdirsin. Nəsə çox maraqlı əhvalatı oxşayır. Söyləyərək, Elnur müəllimi sakitləşdirdi hələ ki. Mübarizədə kənarlaşdıra bildim. Soyuq noyabr küləyi pəncərəni aramsız döyür. Yağış damcıları kişilərə çırpılaraq naxışlar əmələ gətirirdim. Qüssə kədər dolu bu havada ayla qələm kağız götürüb İsmailın əzbərdən bildiyi şeirlərini baş hərfləri bəzəyərək kağıza keçirir. Onları oxuyur, oxuduqca da göz yaşlarını sel kimi axıdırdım. Nə biləydim, son görür sevginin başdaşıdır. Sən bir adi üzüksən, yalan olun qaşıdır. Nə biləydim, hiləgər sənə yol yoldaşıdır. Sustu daha əbədi könlümün istəyisimi. Mən ki sənə bağlandım, bada verdim eşkimi. İsmaillı günlərinin bir yadigarı da dururdu. Fotoplyonka. Burada 4 kadr vardı. Mən də onu studiyaya aparıb fotoya keçirmək üçün götürmüşdüm. Qorxurdu, İsmail itibat edər. Ya da fotoya çıxaranda kimsə görər, ələ keçir. Özü isə sahil metrosunun yaxınlığındakı foto studiyada rahatca çıxara bilərdi fotolarım. Amma fürsət eləyib çıxara bilməmişdim. Həmin gün çox gözəl, yadda qalan bir oktyabr günü, ayın 8-i idi. Ilıq payız günəşi səmadan onlara gülümsəyir. Sevgi dolu günlərinə bir istilik, hərarət eləyirdim. İsmail hansı iş yoldaşının FED fotoaparatını gətirmişdi. Bulvarın gözə görənli yerlərində yoldan keçən şəxslərdən xahiş edərək fotolarını çəkdirmişdilər. İndi fotoplyonka Aylanın əlindən düşür. Onu oxşayır, sanki İsmailin qoxusunu duyur. Çox saçlarını qırışdırır, çobud barmaqlarına toxundururdu. İsmailin növbəti şeiri yadına düşəndə isə dərhal kağız qələmə sarılıb onu həkk edirdim. Otağa girən anası üzü pəncərəyə tərəf dayanmış qızına arxadan yaxınlaşdı. Sakitcə durub onun göz yaşı axıda-axıda sevgi misraları keçirilməsini, vərəqdə ox batmış ürək şəkli çəkməsini, Ayla üstəgən İsmail bərabər sevgi yazmasını ürək ağrısı ilə seyr etdi. Başa düşdü ki, qızı İsmail adlı o kəndçiyə elə belə alüdə olmayıb. Onları dərin bir sevgi birləşdirir. Axı necə olmuşdu ki, ciyər parası, mazotun içində çapalayan o hambala. Natəvan xanım İsmaili təhqir etməkdən həmşə xoşallanır, ürəyindən tikən çıxdığını zənn edirdi. Bu cür bağlanmışdı. Necə olmuşdu ki, onlar bir belə müddətə görüşmüşdülər. Ana olan bəndə isə bütün bunlardan xəbərsiz qalmışdım. Qadının gözləri doldu. Gör bir, madar qızı necə də əziyyət çəkir. O murdar kəndçi gör necə də qızdan qəlbinə girib. Yazıq qızcığaz. Ürəyində zamanını, televizorda gedən filmləri yamanladı. Keçmişlə bugünü müqayisə etdi. Heç gör o vaxt belə açıq-saçıq filmlər verərdilər. Heç gör o vaxt məktəbli qız eşqə düşərdi.
Yenə qızını seyretdi. Çiyinləri qalxıb elə. Hıçqıran qızına nəsə bir təsəlli vermək istədi. Ancaq hiss etdi ki, deyəcəyi sözlər aciz olacaq. Dəhlizə çıxıb telefona yaxınlaşdı. Həyat yoldaşı çox zəhmli olduğundan qadın ondan çəkinirdi. Nailəc qalıb Aylanın maşın ustasına könül verdiyini söyləyərkən kişidən hətta kötək də gözləmişdi. Amma daha boyda kişi çığırbağa salmaq, aləmi bir-birinə qatmaq əvəzinə bu xəbərdən elə sarsılmışdı ki, sanki balacalaşmışdı, təpə olmuşdu. Ürəyini ovundurmuş, valeryanka içmişdi. Yalnız xeyli vaxt keçəndən sonra özünə gəlib baş verənləri bircə-bircə öyrənmişdi. Necə tanış olublar, necə imkan tapıb görüşüblər. Sonra Pavkovnik çıxış yolunu oğlanı döydürüb qorxutmanı da görmüşdü. Avtoservis müəssisəsinə xüsusi dəstə göndərmişdi. Axşam ər-arvad televizorun qarşısında eləşərkən dəstənin başında duran şəxsən yubraraq İsmaili necə döymələri barədə məlumat verəndə Pavkovnik də baş verənlərə həyat yoldaşına yeni yataqlı danışmışdı. Xüsusən İsmailin qorxudan sınıq salxaq, Moskvitsin altına girməsi, uşaqların Moskvitsi aşırdaraq onu yenidən təpikləmələri qadına ləzzət vermişdi. Həyat yoldaşına gənc rus dilli katibəsini təsəvvüründə canlandırmağa çalışaraq üz-gözünü turşudub nömrəni yadım. Səfara Kasımzadə, Paralista. Eto Natavan xanım, Yevojesna. Səfər Qasımzadəni çağıran zəhmət olmasa, həyat yoldaşı Natavan xanımdır. Həyat yoldaşının dəstəyi götürməsini gözləyə-gözləyə düşündü ki, İsmailı döydürüb oyundan çıxarmaqla işin bitdiyini zənn etmələri heç də düz fikir deyilmiş. Əsas ayladır. Əsas bu sevgini onun qəlbindən çıxarmaqdır. Sən demə, qızın o kiçiyə bağlanması bunlar düşündüyü qədər səti məsələ deyilmiş. Sən demə, o murdar qızın ürəyini lap dərindən yaralayıbmış. Bəli, xəttin o başından həyat yoldaşının amranı səsi gəldi. Natəvan xanım səsdən diksindi. Səfər, o uğraşı deydirmək işin ancaq bir tərəfidir. Bu başı batmış qız lap dəli divanədir. Bayaq baxıram, ağlaya-ağlaya onun şeirlərini dəftərə keçirir. Səs bir qədər yüksəldi. Natəvan, mən bu işdə yalnız səni günahkar bilirəm. Sən necə anlasan ki, fil qulağında yatırsan. Qızının haqqalarından xəbərin olmur. Polkovnik həyat yoldaşını növbəti dəfə danlamağa başladı. Natəvan xanım qızının halından onsuz da üzgün idi. Üstəlik də bu danlaqlardan laf üzüldü. Həyat yoldaşının bəzi fikirləri tamamilə haqsız olsa da, onlara etiraz edə bilmərdi. Qızın qələt eləyir, başına daşa deyir. İç küçüyü kimi, sığınayaram, ağlı başına gəlir, deyib inat edən Polkovnik həyat yoldaşının Aylanın vəziyyətinin kritik olmasına dönə-dönə eyhan vurduğunu görüb, nəhayət söhbəti bu cür yekunlaşdırdım. Yaxşı, psixiatr dostum var, onunla görüşəcəm, görəm nə məsləhət görür. İsmail vəhşicəsinə döyülən gün müəssisəyə gələn müdirləri polisə xəbər verməyən lüzumsuz olduğunu bildirib, məsələyə üzərindən əncam çəkəcəklərini bəyan etdi. İsmaili həkimə aparmağa da icazə vermədi. Kriminal var, o dəqiqə tökülüşüb gələcəklər, söylədi. İş yoldaşları qanın içində zarayaraq çapılayan İsmailı yod, buz və tənzəflə müalicə etməyə girişərkən, müdür hadisənin baş vermə səbəblərini usta və köməkçilərindən öyrənməyə çalışdım. Ona silahlı 40 başlıqların sözlərini çatdıranda lap təəccübləndim. Deməli, qız söhbəti deyir, yaxşı deyiblər, suyun lalaxanı, adamın yerə baxanı. Mən bunu əfəl sayırdım. Sən bir həyatsızlığa, qudurmuşluğa bax. Gör bir gedib necə adamın qızına ilişib ki, üstünə o cür mahir gəlib. Ərsəsi gün müdür dəmir çarpayı uzadılmış, üz-gözü şişmiş, qançır bağlamış İsmailı sorğu-suala tutdu. Kimin qızına ilişmişsən? Tanımıram. Necə tanımıram? Qızı geyişəndə bir baxmazlar, yəsi kimdir? Nə bilim. Mən səni fağır bir adam bilirdim. Sənin cındırından cin hökür. Özünə bu bir adam yox idi ki, gedib mafiyaya ilişdin. Adə, o gələn tapancalı qırxıq başlar adamın nəslini o çırada qoydular. Yığışdır bu əlləm-gəlləmliyini. Eşitdin? Eşitdim. Bax, mənim obyektimin adı hallansa özündən küs. Nə qələt eləyirsən, get qıraq deyil. Anladın? Anladım.
Əzəm Moskvicin haqqı hesabı da sənlidir. İşləyərsən, puluna deyirsən. Münir gedəndən sonra İsmail çay-çay otağın rəngi qapqara qaralmış pəncərəsinə baxdı. Pəncərə şişəsini gələndən çatlaq görmüşdü. İlk iş günlərində ucadan danışılanda, qapı bərkdən çırpılanda da, hansı ehtiyat hissəsi yerə salınsa da, qorxmuşdu ki, şişə düşüb çiliklənəcək. Sonradan isə özünü bu sırtıq şişənin o çərçivədən nə zamansa düşəcəyi ehtimalının sıfıra bərabər olduğuna inandırmışdı. Ancaq indi yenidən o şişənin yerə düşüb çiliklənəcəyi qorxusu düşüncəsinə hakim kəsildi. Ala isə Moskvitsinin işi nə olacaq? Şəhirdi ona fikrinə ayırdı. Qırxıq başlar Moskvitsi aşırı pis günə qoymuşdular. Yəsinə nə cavab verəcəkdilər? Döyüləndən bəhrə ilk dəfə fikri aydınlaşdı, beynə duruldu. Dərlərinin bahiskarı olan Ayla gözlərinin qabağında durdu. Görəsən, onun xəbəri varmı ki, sevdiyini bu çökə salıblar. Son telefon söhbətlərini xatırladı. Ayla hıçqırmış, çətinliklə demişdi. Məni başqasına verirlər. Yəqin onun imkanlı ata-anası indi toy tədarükü görür. Bu yazığı da beləcə qorxudurlar ki, birdən qızlarının adını tutmasın. Birdən zərblə çırpılan qapının səsinə ucadan danışıq və qəhqəyə səsləri qarışdı. Nə baş verdiyini anlamağa çalışanda bir də gördü ki, nənki qırxıq başlardan ikisi ona yaxınlaşır. Bütün bədəni əsməyə başladı. Qan tərəbatdı bir canında. Ağrıları daha da şiddətləndi. Deməli, bunlar məndən əl çəkməyəcəklər. Fikrinin baskısından yumağa döndüm. Ancaq qırxıq başların ardınca içəri əndamlı, saçını sapsarı boyamış qadının və eynəkli kişinin girdiyini görüb, bu dəfə döyülməyəcəyini, nəsə başqa bir hadisənin baş verəcəyini yəqinləşdirdi. Yəqin bu kişi ilə qadının da Aylanın valideynləri olmasına təxmin etdi. Qırxıq başın biri onun yaxasından yapışıb yataqdan qaldırdı. Təzə bəy, toyu mübarək olsun. Qadın şaqqanaq çəkdi. Ada, qız evində toydur, oğlan evinin xəbəri yoxdur ki. Ay, biçarə, dur ayağa, dur qoluma gir. İsmail nə baş verdiyini anlamırdı. Gələnləri isə zarafatlaşır, onu məsxərəyə qoyurdular. Qadın yaxınlaşıb İsmailə məzələndi. Ada, qaracınlı, cındırın içində itib batırsan, ancaq sir sifətindən pis deyilsən ha. İsmail haçandan haçana başa düşdü ki, bu inəkli vaq işçisi onun kəbinini bu sarı saç əndamlı qadınla kəsir. Deməli, Aylanın valideynləri ona qarşı başladıqları çirkin oyunu davam etdirməkdə idilər. Eynən filmlərdəki kimi. Bütün bunların cəmi 10 il əvvəl olduğunu düşünəndə təəccüblənməyə bilmirsən. Təbii ki, bu əhvalatı da kitabıma daxil edəcəyim. Olacaq 18 əhvalat. Düşündürücü, öyrədici, nümunə götürüləsi bir əhvalatdır. Hərdə qalmışdım? Sevgi, artmaq, çoxalmaq instiktdən yaranır. Yox, bunu yerləşdirdim axı. Of, qarşımda iləşmiş bu uzun caydaq şagird, dən görmədi neydi onun? Hə, Miri. Bu Miri məni yorur, ey. Dəqiqə başa çevrilib sual verir. Bu son sualı lap şedevr oldu. Soruşdu ki, Kevin ya Şadlıq sarayında ya da Nicə sarayında kəsilməli olduğu halda bunların ki, kənar yerdə kəsildiyi üçün qeyri-qanuni sayılmalı deyilmi? Yox, Aymiri, yox. Kevini qanuni edən onun kəsildiyi yer deyil. Onun möhürlə təsdiqlənmiş sənət formasıdır. Hərdə qaldı axı bu Professor Strindberg. Şükür, tapdım. Professor Strindberg'in qənaətinə görə sevgi vurulmaqdan, aşıq olmaqdan başlayaraq üç forma ala bilir. İdeallaşdırma. Sən illüziyadasan, sevdiyinin yalnız ən yaxşı cəhətlərini görürsən. Reallığı danmaq sindromu çox güclüdür. Sən sevdiyinin heç bir negativ tərəfini sezə bilmirsən. Dəlicəsinə sevirsən. Dəyərsizləşdirmə. Burada artıq sən fərqlisən. Elə bir an gəlir ki, sevdiyinin bir səhvi, bir negativ hərəkəti sənə tamam dəyişir. O, tam olaraq gözündən düşür. Sevgi nətəri his kimi ötüb gedir. İnteqrasiya. Münasibətlərin ən yetkin çağı. Sən qarşında öz müsbət və mənfi cəhətləri ilə real adamı görürsən.
Bu üç formadan ali sevgi yarada bilən yalnız üçüncüdür. Əfsus ki, bu formaya sevgi münasibətlərində ən az rast gəlinir. Sevənlər öncə bir-birini tam mələk, sonra da tam şeytan qismində görürlər. Real yaşantılı insan kimi görə bilmirlər. Bax, əsas da budur. Mən də sevgilimi tam mələk qismində görürdüm, etiraf edirəm. Axı, insafən, onda mənfi cəhət əsla yox idi də. Amerikalı antropolog Fisher insan hormonlarından asılı olaraq 4 cür sevən tip aşkarlayıb. Onun araşdırmalarına görə dominantlıq təşkil edən testosteron, estrogen, dofamin və serotonin hormonlarının miqdarına görə təhqiqatçı sevənlər, rəhbər sevənlər, inşaatçı sevənlər və qılığa girən sevənlər kimi 4 sevən tipi mövcuddur. Təhqiqatçı sevənlər emosiya və liderliyə cavabdeh olan dofamin hormonlarına daha çox malik olanlardır. Onlar emosiyalarla dolu ilk sevgi dövrünü xoşlayanlardır. Tədricən sevgi onları darıxdırır və qarşı tərəf belələrini saxlamaq üçün daim onları təəccübləndirməli, yeniliklər etməli, dəridən qabıqdan çıxmalılar. Rəhbər sevənlər kişi hormonu, sayılan testosteronu çox olanlardır. Onlar tələbkar, sərt, egoistdir. Belələr adətən möhkəm ailə başçısı, diktator, tiran olurlar. İnşaatçı sevənlər serotonini, xoşbəxtlik hormonu çox olanlardır. Onlar dürüst, sədaqətli, etibarlı və təsərrüfatçıdır. Amma həm də bir qədər darıxdırıcıdırlar. Qılığı girən sevənləri isə zəriflik, əzizləmə, tumarlama hissləri yaradan estrogen hormonları çox olanlardır. Onlar həssasdırlar, yaradıcıdırlar. Amma haradasa bir qədər də köməksizdirlər, acizdirlər. Daim münasibət aydınlaşdırmağa, söhbətləşməyə meyillidirlər. Mən hansından idim? Üçüncüdən mi, dördüncüdən mi? Bəlkə də ikisinin qarşılığında. Əslində, indi dünya post-sevgi dövrünü yaşayır. Yəni, indiki planlaşdırılmış, təmənnalı, daha çox qəlbin yox, beynin məhsul olan sevgi öz klassik anlamından xeyli uzaqlaşıb. Post-sevgi sevginin qatilinə çevrilib. From isə pseudo-sevgi ifadəsindən istifadə edir. Onun təbirincə, pseudo-sevginin iki forması var. Sevgi qarşılıqlı intim tələbatı ödəmək vasitəsidir. Sevgi təhlikdən və problemlərdən qaçmaq üçün fəaliyyət növüdür. Borlein ən kiç nəsil bestsellerində qeyd edir ki, indiki gənclik texnikanın virtuallığında tam püxtələşərək hər şeyə qadırdır. Bununla belə, bu gənclik realda problem həll etməkdə acizdir. Bir sözlə, indiki gənclik müstəqilliyini və təşəbbüsünü itirməsi ilə seçilir. Eynən sevgidə indi bir virtual həmlə kabusu yaşamaqdır. Bir-birini görmədən internetdə rahatca ilərlə sevişən cütlüklər var. Virtual aləmdə hər şey çox asandır. Yalandan danış. Harada kiminlə olduğunu izlət. Yanında deyil ki, nə biləcək? Yalandan and iç, sevgini izhar et. Gözlərinin içini görmək üçün inanacaq. Virtual sevgi, sevginin eyvəcəlləşmiş, şikəf sormasıdır. Allah sənin atana rəhmət eləsin ki, çox gözəl söyləmsən. İndi sevgi çoxları üçün sadəcə bir internet əyləncəsinə çevrilib. Sevgiyə zaman-zaman olduqca negativ qiymət verən fikirlər də eşidilməkdədir. Məsələn, qəlbdə belə bir deyim var. Sevgini intim münasibətin müqabilində qadına pul verməmək üçün kişilər uydurublar. Necə də kökündən yanlış olan bir deyimdir. O boyda müqəddəs bir duyğunu çirkaba batırmaq deməkdir. Tək ilə bircə şey söyləyim. Məgər özündə heç bir fiziki yaxınlığa ehtiva etməyən, yalnız mənəvi bağlılığa, romantik hisslərə söykənən platonik sevgi mövcud deyil ki, tamamilə doğrudur. Yalnız baxışla, titrək kəlmələrlə sevmək, ürəklə, qəlblə sevmək, şəhvəti itirasın adicə bir işartısı olmadan fiziki yox, mənəvi baxımından sevmək. Bayağılığa, yanlışlığa bir bax. Sevgini intim münasibətin müqabilində qadına pul verməmək üçün kişilər uydurublar. Ayın son. Bəs intim münasibətə keçid almayan, buna heç ağlının ucundan da keçirmədən, sevgi yaşayan kəsləri bu sözlərini görə səni çarmıxa çəkməzlərim.
Sevgi ətrafı termini bir tərəfli, qarşılıqsız sevgi zamanı digər tərəfi məlumatlandırmaq üçün zərəri olan bir bildirişdir. Onu etmək cəsarətinə gələ bilən aşiq əvəzində ya qarşılıqlı sevgi qazanır, ya da rədd edilir. Yəni bu etraf 50-50 nisbətində olan xoşbəxt sevgi şansını yoxlamağa yardımcı olur. Amma bəzən də sevən tərəf özündə sevgi etraf etməyə güc tapa bilmir. Cəsarətsizliyi, kompleksli olması, utancaqlığı və ən çox da rədd edilmə qorxusu ona ömür boyu cavabsız sevməyə təhrik edir. Cəmi 3 il ömrü olan qarşılıqlı sevgidən fərqli olaraq, sevənin sevdiyini bütünləşdirməsində, müqəddəsləşdirməsindən ibarət cavabsız sevginin ömrü daha uzun, bəzən bir əbədiyyət qədər olur. Mən sevim, sən sevmə, qoy belə olsun, sənə sev deməyə nə cürətim var? Allahım, bu tamamilə mənim sevgimin xarakteristikasıdır. Bəlkə elə sevgimin sirri də elə budur. Əbədiyyət qədər uzun olmaz sevgi. Bəs stalkerizm harada qalıb? Niyə gözümə dəymir? Bu sevgi növləri bölməsi üçün o çox maraq doğura bilər. Aha, budur, tapdım. Sevginin olduqca qəribə bir növü də var. Stalkerizm. Stalkerizm əslində psixiatrik diaqnozdur. Təqib edici insanlara qoyulur. Bir ünsiyyət patologiyasıdır. Cavabsız və sona olmayan sevgidən doğan ümitsizlikdir. Stalkerlərin 60%-i kişilər, 40%-i qadınlardır. Onlar bütün həyatlarını, sevgilərini cavabsız buraxan şəxsi təqib etməklə keçirir. Bu təqib etmə bəzən hətta psixiatrik fəsadlara gətirib çıxaranda onlar təqib etdiklərinə hücuma belə məruz qoyur. Bəzən fiziki xəsarət də yetirir. Hətta ölümünə də səbəb ola bilirlər. Mənim olmadın, qara torpağın ol, söyləyib dəli kimi sevdiyi, amma ona rədd etmiş qızı öldürən bir sumqayıtlı gəncin tüçürpənici cinayəti bir müddət əvvəl cəmiyyəti sarsıtmadı mı? Stalkerizm daha çox ünlü, məşhur insanlara yönəlir. Məşhuru sevən fanat onu fasiləsiz təqiblərə məruz qoyur. Musiqi sevənlər dünya şöhrətli müğənni. The Beatles qrupunun solisti John Lennon'un 1980-ci ildə Stalker tərəfindən qətlə yetirilməsi faktını bilməmiş olmazlar. Sevgi xoşməramlı misiyadır. O, mütləq iki tərəfli olmalıdır. Hansı dərəcədə sevməyindən asılı olmayaraq, sevdiyi şəxsin azad seçim hüquqlarını tanımalısın. Sevgi tolerantlıq tələb edir. Qarşındakının seçiminə hörmət, dözümlülük tələb edir. Yox. Bu hüququ tanımaq istəmirsənsə, onda öz psixi pozğunluğunu etiraf etməli. Müalicə üçün psixiatrla üz tutmalısan. Ara qarışdım. Sürücü sürəti artırıb ötmə əməliyyatı eləyirdi. Ötmək istədiyi Nuh əyyamından qalmış. Jüqri də sürətini artırdım. Çox gənc bir oğlan sınıq salxaq avtomobili var gücü ilə qovmağa başladı ki, tək bunların avtobusu onu ötməsin. Görünür, özünü avtobusdakı qızlara göstərmək istəyirdim. Hər iki maşın uzun müddət eyni sürətlə, yanaşı hərəkət etdiyindən qarşıda gələn ağır tonlarla üç maşın üçün əsl təhlükə yaratdılar. Avtobusun sürücüsü yalnız son anda vacicə ilə qaza basıb həddini aşan gəncə söyüşlər yağdıra-yağdıra önə keçə bildi. Yolun solunu üç maşın üçün boşaltdım. Amma ürək göbəyini yemişdim. Rəhlə xanım isə yaşadıqları təhlükəni bir kənara qoyub, sürücünü söhür söhdüyü üçün dallamaqda idim. Əslində, yazıq sürücü həyə edib, əzlov çöpək oğlu, itin balası, zat parçına lənət kimi xırda çaplı söhüşlər söhmüşdü. Daha keskinlərinə keçməmişdim. Amma hər halda, ona da Rəhlə xanım deyirlər. Necə yəni sən, gələcəyin qurucularının yanında söhür söhürsən? Qəribədir. Dünya yaranandan sevgi məfhumunda yaranıb, amma sevgi get-gedə öz əzəli məzmununa, formasını dəyişməkdədir. İllərin sınağına, sivilizasiyalarına, dəyişilməsinə, müharibə və təbii fəlakətlərin həmlələrinə, insani münasibətlərin ilkin məzrasından çıxmasına, elmi-texniki inqilablara tuş gələn sevgi tam başqalaşıb. Romeo və Cülyettanın, Leyli və Məcnunun, Tristan və İzoladanın ibtidai sevgisi ilə daban-dabana fərqli bir məfhuma çevrilib. Elə bu ölkəyə 11-cilər götürüldükdə, Rəhlə xanımın məktəbdə hamının xəbərdar olduğu üç sevgi münasibətini əvvəlki dövrlərin
sevgisi ilə müqayisə etməsi var idi. Heç antik dövr sevgiləri ilə də deyil, öz dövrlərinin sevgisi ilə. O vaxt gənclər sevəndə çalışırdılar, öz şeylərini hamıdan gizlən saxlasınlar. Bəli, sevgi bir sirr idi. Onun gizli qalması vacib idi. Amma indi sevmək sanki bir dərddir. Qızlar öz aralarında kimin oğlanı yoxdursa, onu uğursuz, qüsurlu birisi sayır. Oğlanları isə kimin qızı yoxdursa, ona əfəl, yaratmaz adlandırır. Nigar və Rəşad. Nigar Rəhlə xanımın ən sevimli şagirdlərindəndir. Hətta bəlkə də ən sevimli şagirdidir. Çox ağıllıdır, dərrakəlidir, özü də su işirindir, cəlbedicidir. Əslində, Rəşad ona heç yaraşmır. Bəlkə onun əlini su tökməyə də layiq deyil. Tam ayrı-ayrı adamlardır. Biz bütün əks qübdə dayanımlar. Amma deyər ki, bütün bu çatışmazlıqlara baxmayaraq, Nigar adının Rəşadlə hallanmasına imkan yaradır. Rəşadın sevgisinə qarşılıq verməklə bəlkə də dəvə olunlaşır. Təki rəfiqələrindən geri qalmasın. Qızların çoxuna sevgisi var. Dəşdən çıxanda dallarınca gəlir. Bütün günə mesajlaşırlar. İmkan düşdükcə görüşürlər. Nigarın kənarda istəklisi yoxdur. Sinif yoldaşı onu sevirsə, niyə də hə deyib rəfiqələri ilə eyni mərtəbədə dayanmasın? Acun və Azər. Acun imkanlar edəndir. Azərin isə ailəsi barədə yalnız xoşa gəlməz söz-söhbətlər eşidilir. Atası həbsxanadadır. Böyük qardaşı da yatıb çıxıb. Heç evlərdə yoxdur. Ailələr yataqxanasında yaşayırlar. Valideynləri Acunu daha soluna verməyə hazırlaşır. Azər isə hətta qan tökülməsinə də gedib, məsələni öz xeyrinə çözəcəyini arxayındır. Acun bilir ki, Azərə qismət olması şansı çox azdır. Bəlkə də heç yoxdur. Hətta dayısı oğlunu bir kənara qoysaq, sinifdə böyük nüfuza malik, fikrətin nə Acuna qarşı vicdanı olmadığı bəllidir. Bununla belə, Acun Azərə ümid verməkdədir. Hətta sonda faciələrə tuş gələcəkləri proqnozlaşdırılsa da, yəni qətə addım atmaq istəmir. Ancaq insafən, onlar bir-birlərinə çox yarar. Məryəm və Rüfət. Burada isə tam fərqli mənzərə. Rüfətin adı indiyə qədər neçə qızla çəkilib. Onun sevdiyi hissləri büsbütün ehtiras hisslərinin kölgəsindədir. Qızları bir üçül kimi dərir, qoxlayıb tullayır. Deyə Məryəmlə fikri ciddidir. Rəhlə xanım şəxsən onunla söhbət edib. Məryəmi həqiqətən sevdiyini indiyə edən bu şəxsin gətirdiyi dəlillər onu inandırıcı görülməyib. Məryəm fil qulağında yatmayıb ki, Rüfətin əxlaqı barədə, ziyanlı vərdişlərə barədə doğru dürüst məlumatlıdır. Digər, o da dəbə uyğun hərəkət edir. Rüfət kimi yaraşıqlı, əsas da imkanlı olanla sevişmək, qızların qibdə mənbəyi olmaq mülür pistir. Rəhlə xanım oturacağına qayıdıb, termosundan özünə çay süzdü. Qurtulmadı. Üzündə narazılıq ifadəsi açıq aydın sezilən Elnur müəllim bir qədər öncə onun valideyn övladının həyatına bunca müdaxilə etməməlidir. Sözlərini top tüfənglə qarşılamışdı. Odur ki, o, Elnur müəllimə fikrini düzgün anlatmaq istədim. Mən demirəm ki, valideyn övladının sevgi seçiminə tam bicana qalmalıdır. Xeyr. Hər bir valideyn təcrübəsiz övladının peşə seçimində, ailə seçimində əvəzsiz rol oynamalı. Onu doğru yola yönlətməlidir. Bəlkə övladı təsirə düşüb, kimilərinsə təhriki ilə daha yaxşı mənimsəyə biləcəyi ixtisasın deyil. Ona heç bir fayda gətirə bilməyəcək digərinin arxasındır idi. Bəlkə qızı pis vərdişləri olan, tutalım, qəddar, narkoman, əyyaş, qumarbaz olan oğlanın, yaxud oğlu əxlaqsızlıq edən qızın toruna düşərək ona hisslər bəsləyir. Belə hallarda valideyn irəli atılmalı, övladını düşəcəyi fəlakətdən xilas etməlidir. Amma dəli kimi sevən sevgililəri, tutalım, region fərqinə, imkansızlığa, digər bu sayıq nəsnələrə görə ayırmaq yol verilməzdir. Günorta yaxınlaşdıqca isti bir qədərdə şiddətlənmişdi. Avtobuzun pəncərəsindən cədər-cədər olmuş boş torpaq sahələri görünürdü. Sanki günəş şüalarından yandırıb kül elədiyi bu sahələr bir sərinlik həsrətində idi. Ayla gözlərinə inanmadım. Anası bir foto şəkli. Bir də nicah kağızının sürətini onun qarşısına qoymuşdu. Fotodakı İsmail idi. Böyründəki sarı saç,
Kosmetikalı sifəti par-par parıldayan dolu qadın onun qoluna girmişdi. Necəf çağızında isə Rəsulov İsmail Əl-Əsəd oğlu ilə Dünya Dova Sara Davud qızının nicaha girdiyi yazılmışdı. Deməli, belə. Deməli, hamısı yalan imiş. Sevgi, istək, bağlılıq. Deməli, bütün sözlər boğazdan yuxarı imiş. Sənsiz yaşaya bilmərəm. Sənin üçün ölümə belə getməyə hazıram. Beləmi gedirlər ölümə? Çətinlik olan kimi, aralığa ayrılıq düşən kimi dəyişdi o. Bir dəfə xox gəlinin kimi qorxdu. Ayla ürəyində İsmailı sevib yamanlayırdı. Onu mordar, alça qadlandırırdı. Düşünürdü ki, o şəkildə ki, şıqqaf kolu pozğunu İsmail 5-10 günə tapa bilməzdi. Allah bilir, onlar nə vaxtdan tanış imişlər. Deməli, bütün bu müddətdə aldanılıbmış. İsmaili lənətləyirdi, özündən itələyirdi, ancaq hiss edirdi ki, ürəyə qopub yerindən çıxmaq həddindədir. İsmail onun ilk məhəbbəti idi. Nə qədər göz yaşı axıtmışdı ondan ötürü, nə qədər yuxusuz gecələr keçirmişdi. Axı bütün bu müddətdə fikrində, xəyalında yalnız o olmuşdu. Gözlərini yumurdu. İsmaillə bağlı bütün xatirələri gözlərinin önünə gəlirdi. Üç dəfə onun iş yerində bir-birlərini görmələri. Saatlarla çəkən günorta zəngləri. Hər dəfə Azərbaycan kinoteatrının qarşısında görüşmələri. Nəsiminin abidəçisinin qarşısında yaxud evlərinin bir tin aralda ayrılmaları. İsmailin ilk dəfə onun qolundan tutması ilə bədənlə sevgi cərəyanından keçməsi. Kinoya getmələri, dondurma yemələri. Bulvarda şəkil çəkdirmələri. İsmailin titrək söylədiyi şeirləri. Yəni, bütün bunları unutmaq mümkün idimi? Ayla üzünü balışa sıxıb hönkürür. Uçub dağılmış dünyasının daş qalağı altında qalıb ölmək istəyirdi. Rəhlə xanımla, bibisi ilə, rəfiqəsi ilə bəzən saatlarla çəkən söhbətləri belə ona təsəllü ola bilmərdi. Anası foto şəkillə Nicəv kağızını götürəndən sonra niyə izah elədisə, qızını sakitləşdirə bilmədi. Ancaq özlüyündə hadisələrin gedişindən razı idi. İsmailin qarasınca 5-6 kəlmə danışmağı da unutmadı. Gör gedib, kimə baş qoşmusun? Oğraşın birinə. Bilirsən, onun aldığı o sarı kimdir? Ən axrıncılardandır. Mama Rozalı bilir. Bütün Bakı tanıyır onu. Anasının sözləri oxulub ürəyinə girdi. İsmailin nifrəti heç olmasa, onu dəyişirdisə, layiqli bir adama dəyişəydi də. Gör bir gedib, kimə alıb? Fahişəni. Natəvan xanım özündən razı halda otaqdan çıxdı. Telefonun dəstəyini götürüb ərinin iş nömrəsini yığdım. Zəhmət olmasa Səvər Qasımzadəni çağırın. Xəttin o başından ərinin katibəsinin nazlana-nazlana. Onu soruşan kimdir ki, deməsini eşidəndə əsəbləşdi. Natəvan xanımdır, onun həyat yoldaşı. Hər dəfə sən məni tanımırsan. Və bu hiccəsi ilə katibənin özür istəməsini təmin etdi. Bağışlayın, Natəvan xanım, bu dəqiqə sizi birləşdirərəm. Bir neçə saniyədən sonra Səfər Qasımzadənin zəhimli səsi gəldi. Bəli. Son vaxtlar daim dalına qeşitdiyini ərinə şad xəbər bir nəfəsə çatdırdım. Ki, necəsən, muştuluğumu ver. Tapşırığı yerinə yetirdim. Necə reaksiya verdi? Qızcığaz dərddən özlür lap, elə hey hönkürür. İnanıbmı? Daha o boyda sübutlar var, niyə də inanmasın? Yaxşı, bu türdə davam edə, görək, axırı necə olacaq? Natəvan xanım yenidən Aylanın otağına qayıtdı. Qızı ən çox sevdiyi iri gəlinciyini qucaqlayıb xəyalda dalmışdı. Yaxınlaşıb onun başına sual çəkdi. Toxta qızım. Ayla sabahı barədə düşünmək istədi. Dünəni, bu günü və sabahı. Dünənində İsmail var idi. Bircə keçirdikləri xoşbəxt günləri var idi. Bu günündə təhdir, bədbəxtdir. Və sabahı necə olacaq? Həmin anda onu baş verənlərin real mənzərəsindən agah edə biləcək yeganə şəxs bibisi ola bilərdi. Bibisi qardaşı ilə qardaşı arvadının Ayla üçün tamaşa oynadıqlarından yaxşı xəbərdar idi. O görürdü ki, zalim, əzazil qardaşı iki sevənə ayırmaq üçün nələrə əl atır. İsmailı gözünü qorxudaraq, pozğun bir qadına həyat yoldaşı eləmək əvvəlki vəhşicəsinə döydürməyin məntiqi davamı idi. Sanılbar sevimli ailəsindən necə əzab çəkdiyini, şam kimi əridiyini görür.
Amma özündə həqiqətə açıb artmaq cəsarəti tapa bilmirdim. Və həm də ara sıra düşünürdü ki, nə baş verirsə, yəqin xeyrə baş verir. Ali ilə İsmail mütləq ayrılmalıdırlar. Nə qədər ki, ölüm hükmü olmayıb, nə qədər ki, bu sevgi hələ dağıdıcı fəsadlara gətirib çıxarmayıb, qoy ayrılsınlar. Onsuz da bu sevginin qovuşma finalı mümkün deyil. Bu oyuna oynayıb, içkilər vermək nəyə lazımdır axı? Elə ki, Natava xanım bütün günü Ayla üçün Rafı, onların ailəsini tərifləyirdi. Sənəbərdə qardaşının təhriki ilə bunu eləməyə özünü bir iki dəfə məcbur etdi. Onu çox inandan, məsləhətlərinə hədsiz ehtiyac duyan Ayla, ufunu yığışdırıb azacıq düşünməyə macal tapdı. Növbəti dəfə anası yenə omurdan nicah kağızı ilə fotonu onun gözünə soxmağa çalışanda, Aylanın beyni ürəyini üstün gəlməyə başladı. Niyə ki, Rauf heç də pis oğlan deyil. İsmail kimisinin acılına, ondan qisas almaq üçün mütləq Raufa həsinə deməlidir. Özü də dərhal. Və necəsə də eləməlidir ki, İsmail öz ləçəri ilə bunun dəmdəbəli tağından, kimin gəlini olmasından xəbər tutsun. Aylanın Raufla birlikdə evi, bağlı, maşına, qırqızılı, təmtərağı, hər cür rahatlıq olacaq, təhsil alacaq, jurnalist də olacaq, sevgi olmasa da olar. İsmail isə alçaqlığına, murdarlığına görə dərhal unudulmalıdır. Başın üstündə duran anasına, atasına da xoşbəxt etməlidir. Axı, valideynlərinin bütün ümidləri təkcə onadır. Sual dolu baxışlarla baxan və yaxşı, bəs indi nə etmək istəyirsən? Soruşan anasına astada dedi. Rafı getməyə razıyam. Adamlar kimi cinlərin də yaxşısı, pisi olur. Yaxşısında hey yaşamaq, yaşamaq istəyirsən. Pisində isə tamamilə bezir, ölüm arzulayırsan. İsmail baş verənləri yuxu sayıbdı. İlahi, Aylanın atasının adamları onun başına heç kəsin gözləmədiyi oyunu açmışdılar. Başına gətirilənləri kimə danışsaydı, inandıra bilməzdim. Onun nicahını bağlamış, bu ləçər həyat yoldaşı ilə kirələnmiş mənzildə qoyub getmişdilər. Ən dəhşətlisi bundan sonra başlamışdı. Tər qoxlu, ətlən damlı Sara çılpaq halda özünü İsmailın üstünə atmış. Onu soyundurmaya başlamışdı. İsmail içra oyadan bu səhnədən bayılmaq dərəcəsinə gəlmiş. Qadının qarşısında nə qədər gücsüz, aciz olduğunu hiss etmişdi. Qasımzadənin adamları onu döyərkən həm cismən, həm də ruhən əzmişdilər. Yalvar yaxarla Saradan bir gün məhlət almışdı. Səhəri diri gözlə açandan sonra, indi də ölüm hökmünü gözləyən məhbus kimi, hər an gözləyirdi ki, dəhşət saçan bu idvar qadın onu zorla yatağına salacaq. Sonra isə telefonla rəfiqələrinə zəng edir. Bütün Bakıya ərə getdiyini car çəkirdi. Bəy haraldır? Tovuzlu. Toyumuz ona görə olmayıb ki, əmir rəhmətliyin ili hələ çıxmayıb. Yox, nə təzə tanışlıq. 3-4 ildir ki, gizlincə sevişirdik. Neçə yaş var? 25 yaş. Məndən balacadır, nə olsun? Yaşa nə fərq var ki? Nəçidir? Maşın ustası. Mütləq qeyd etməliyim. Edər, yaxşı, bir şirniyyat süfrəsi açıb, hamını yığarım. Telefon həm söhbətləri İsmail ilə bağlı nəsə sual verəndə, Sara böyründə dayanmağa məcbur etdiyi İsmailı dümsükləyib, sualı təkrarlayırdı. İsmaildən aldığı cavabı dərhal da telefondakinə ötürürdü. İsmail Saranın hər qəfil tərpənişindən canında vic-vici duyurdu. Nə etsin? Bəlkə qaçsın buradan. Axı o, bütün varlığı ilə Aylanı sevirdi. Üzü üzlə görmüş bu, iyi verən qadın, körpə, gül kimi saf, təmiz qızcığacın yerinə girmişdi. İndi onu qovub çıxarmaq, öz ailəsinə qovuşmaq lazım idi. Bəs necə etsin buna? Qolu gücsüz, zibi pulsuz olan, arxasız, tək, zəif bir adam. Qasımzadənin vəzifəsinin, pulun və qoşusunun qarşısında necə duruş gətirə bilərdi? Adə, Aybivit, hazırsan? Səsdən deyisindi. Yox, bilirsiniz, bu belə işdir ki, gəlik əsəbi olmayasan, yorğun olmayasan. Sara qəhqəyə çəkdi. Adə, bəlkə sən impotentsən, ha? Göydən düşmə olan bu fikirdən yapışmaq İsmailın özünün də ağlına batdı. Bəlkə bu murdar məxluqla yatağa girməməyin yeganə çarəsi bu yalancı etirafı ola bilərdi. Başını yerə dikib, hə dedi.
Qadın bayaqcından daha bərk qəhqəyə çəkdi. Sonra dodaqlarını büzdü. 35 il subay gəlsə sonra ərə get. Ərəndə ki. Qadının siqaret yandırması. Milliyyətcə Rus ev sahibəsini səsləyib, Nastya xala, çay gətir, söyləməsi sıralamasına, İsmailin yaxasından yapışması tamamladım. Adə, bibit, bəs qız necə? Bilirdi ki, sən impotentsən. Kələyinin baş tutduğunu görən İsmail aynı olaraq sevindi. Söhbətin aynadan getdiyi aydın olsa da, vaxt qazanmaq üçün sual verdim. Hansı qız? Və aldığı polkovnikin qızını deyirəm də, cavabından sonra xeyli susub, yox dedim. Sonra ev sahibəsinin gətirdiyi çayı marçıltı ilə qurtulmaqda idi. Son nəqdəni də çayını içib qutardıqdan sonra qoydum. Ancaq elə bilmə ki, məni aldatmaq sən düşündüyün qədər asandır. Səni yoxlatdırmaq üçün seksopatologa aparacam. Dediyin təsdiqlənməsə, sənin başına bir oyun açacam. Özün də mənə afərin deyəcəksən. Bəlkə də belə sürətlə toy eləyən ailə olmamışdı. Həftənin çərşənbə günü ailə Rafa getməyə razılıq vermişdi. Cümə günü nişan oldu. Bazar günü isə toy. Abbas bəylilər ailəyə o qədər brilliant gətirmişdilər ki, bu brilliantlar qıza əməlli başlı ağırlıq edirdi. Ona 2200 dollarlıq gəlinlik libası geyindirmişdilər. Bütün qonşular, qohumlar olduqca baxsız sandıqları toydan təəccüblənmiş halda gəlincik kimi bəzəndirilib düzəndirilmiş. Ailəyə tamaşa etməyə yığışmışdı. Birazdan oğlan evinin adamları gəlib onu aparmalı idilər. Lahi, atası ilə anası necə də xoşbəxt görünürdü. Onlar arzularını çatmışdılar. Sevimli, yeganə qızlarına Əziz Abbas bəylə kimi kişinin oğluna verirdilər. Hamı sevinir, deyib gülürdü. Hətta Rəhlə xanımla sənəbərdə qayğılı olsalar belə, bu məsələnin itkisiz ötüşməsinə sevinirdilər. Təqvimdə 1995-ci il idi. Ailədə isə feodal patriarkal dövrünün qanunları hökm sürürdü. Demək, sevənlərin ayrı düşməsinə ağlamaqdansa, onları barı sağ-salamat qalmalarına sevinmək qalırdı. Təkcə ailə kədərli idi. Dolmuş buluda bənzəyirdi. Bircə himə bəndi idi ki, ağlasın. Həyətdən fasiləsi siqnal səsləri eşidildi. Gəldilər, gəldilər, sədaları yüksəldi. Sonra vağzal çalındı. Budur, əlində iri gül dəstəsi tutmuş. Qara kostümlü Rauf sağdışı ilə otağa girir. Gəlib Aylanın qarşısında dayanır. Amma bəylə gəlinə təbrik edir, xeyir dua verir. Raul xoşbəxt-xoşbəxt ətrafdakıları süzür. Titrəyən barmaqları ilə Aylanın qolundan daha bərk yapışır. Cəni bir neçə müddət bundan əvvəl onun bu qədər əl çatmaz olan, utana-utana anasına, səfər əminin qızına gözün düşüb, etirafını eləyən Raul artıq arzusuna çatır. Ayla indi onuncudur. Özü də heç kimin gözləmədiyi halda. Bu qədər sürətlə. Dərs ilə qutarmamış, soyuq noyabr günündə məktəbli qızcığaz ona həyat yoldaşı olur. Ayla sakitcə ağlayırdı. Göz yaşları yanağı boyunca diyirlənib, əlində tutduğu gül dəstəsinin üstünə tökülürdü. Rəhlə xanım o toy gününü əsla unutmaz. Nişanda, xınaya axtında da iştirak etmişdi. Aylanı evlərindən aparanda da yanaşı idilər. Toyda da əxrədə oturmuşdu. Bəylə gəlini yola salmışdı. Aylanın göz yaşlı tökməsi onu çox üzmüşdü. Sevimli şagirdinin bu halını bəlkə də hamıdan yaxşı duyurdu. Bir vaxtlar o da bax, beləcə sevgisini dəfn edə ər evinə yollanmışdı. Qonşuluqlarında yaşayan, düz 9 il odlu alovlu məhəbbətlə sevdiyi, anarından valideynlərinin təhriki ilə ayrılmış, başqa birisinin ömürcün yoldaşı olmuşdu. Qəribədir ki, o vaxt ikisinin də valideynləri bu izdivacın əleyhinə idi. Rəhilənin atası hələ çox-çox illər əvvəl, qızı dünyaya yenicə gələndə, onu ən yaxın dostu və yerlisi olan Mədətin oğluna verəcəyini bəyan etmişdi. Mədətlə uzun illərin dostluq əlaqələrini qohumluq əlaqəsinə çevirmək kişinin ən böyük arzusu imiş. Sonradan zaman-zaman bu söhbət unudulmuşdu. Rəhlə də bu vəhşi göbəkkəsdə adətinin həyata keçməyəndən ürəklənmişdi. Axı necə ola bilər? Ümumi heç nəyimiz tapılmasın. Bir-birinizə adicə meyliniz,
Simpatiyanız belə olmasın. Amma başqalarının verdiyi qərara əsasən, bundan sonraki həyatınızı qoşa keçirməyə məcbur qalasınız. Rəhli xanım o vaxt əmin idi ki, dünyaya gələn hər bir fərd yetkinli yaşına çatandan sonra özünün ikinci tərəfinə çevriləcək. Əks istisna olan tərəfdaşının konturlarını cızmağa başlayır. Beynində onun sifət quruluşu, xasiyyəti, təhsili, çıxdığı halə barədə şifrələr yaranır. Məhz belə birisi ilə rastlaşanda beyninə siqnal ötürülür. O şifrələr açılır. Rəhlə məhz anarı öz ikinci yarısı hesab edirdi. Atasının ədalətsiz qərarından vaz keçəcəyinə nədənsə çox əmin idi o. Eyni problemi anar da yaşayırdı. Ona da ailəsi xalası qızını almağı planlaşdırmışdı. Gənclər əlilə verib valideynlərinin həmlələrini dəfn etməyə girişdilər. Amma nə faydası? Valideynlər onlara sərt tepki göstərdilər. Məhrumiyyətlərlə məraz qoydular. Anar hündürboy idi, yaraşıqlı idi. Arxaya daradığı saçları ona xüsusən yaraşırdı. Hətta sağ yanağında çapıq izinin olması belə onun yaraşığına xələl gətirmirdi. Amma Rəhilənin atası hətta bu çapığı da irad tutmur. Elə üzü şiranlı banditimiz əhsizdir, söyləmişdim. Rəhilə bu təpkilərə bəlkə də sona qədər duruş gətirərdi. Hər halda o, valideynlərinin qolu bağlı qulu olmaq kimi bir taleyi qəbul etmirdi, müqavimət göstərir. Doğmalarının gec-tez haqq yoluna gələcəklərinə inanırdı. Amma nə olub keçdisə, anarla əlaqələri kəsildi. Anar sanki yağlı əpəy olub göyə çəkildi. Sonradan onun çıxıb Rusiyaya getdiyini eşitdi və salam. Bir müddət yolunu gözlədi. Quruca xəbərini gözlədi. Axı necə ola bilərdi? O cür sevib bu cür ayrılmaqım olardı. Digər daşdan səs çıxdı, amma sevdiyindən yox. 3 ilin tamamında Rəhilə soraqlayıb anarı Biləcəriyə, ər evinə köçmüş bacısına tapdı. Ondan nə baş verdiyini öyrənməyə çalışdı. Və eşitdiklərindən sonra bir müddət donub yerindəcə qaldı. Sən demə, anarın xalası qızla alması xərçək xəstəliyindən vəfat etmiş, xalasının vəsiyyəti imiş. Anası anarı xalasının qəbri üstünə apararaq təsirli bir səhnə vurmuşdu. Dizinə döyərək, saçını yolaraq yerə uzanmış, söyləmişdi ki, əgər tək bacımın dünyadan vaxtsız gedən can ciyərimin vəsiyyətini yerinə yetirməyəcəksənsə, buradan heç yerə gedən deyiləm. Bacımın böyründəcə canımı tapşıracağım. Əlacı xalası qızını da götürüb, toysuz falansız Rusiyaya getməyə qalan anar, rəhli ilə eyni şəhərdə yaşaya bilməyəcəyinə əmin idi. Eyni şəhərin torpağında gəzmək, havasını udmaq mümkün idi mi? Yaşadığı uğursuz sevgidən sonra gözyaşları, bir də xatirələrlə yaşayan Rəhilə xanım, sevginin xüsusiyyətləri barədə çox oxumuş, çox eşitmişdi. Bu fikirlərin bəziləri beynində həkk olunmuşdu. Onun üçün ən yadda qalana, haradasa öz halının təsvirinə yaxın olanı isə Murad Nurun söylədikləri idi. İləyən 4 fəslə mövcuddur hamı üçün, amma sevginimlə mənim ildə 5 fəsləmiz olurdu. 4 fəsil öz sıralaması ilə gəlib keçirdi. Yaz, yay, payız, qış. Amma 5-ci fəsil təqvim falan bilmədən. İstəyən də gəlir, istəyən də gedir. Digərlərinin əvvəlinə, ortasına, axırına girirdi. Bu, sevgi fəsli idi. Bizim əlçəklərimizdən ibarət sevgi fəsli. Qışda gələndə illik dondurucu soyğun buzuna əridir. Yayda nəfəs kəsici istəyə sərinliyə deyir. Yazda selləmə yağışa çətir olur. Payızda xəzən olmuş, bağı laləzara döndərirdim. Və bir də xatirələrin içində heç onu da bilmədi. Beynini, fikrini, qəlbini, ruhunu daim məşğul edən biri var idi. Ömrünün anarlı günlərindən ən xoşbəxtinin xatirəsi. Anar binalarının tinində keşik çəkilmiş. Rəhlə dərsdən qayıdanda qabağını necə atıldısa, qızı hətta qorxutdu da. Martın əvvəli idi. Əlində ətri adamı beyhoş edəcək nəcis çiçəyi dəstəsi var idi. Rəhlə bu axsarı gözəlliyə bayıldı. Təkrarsız ətirdən sərməst oldu. Anarın təklifi tam gözlənilməz idi. Deyirdi, gəl gedək bulivara. Şərqi Almaniyanın, o vaxt 2 Almaniya var idi. Qərbi Almaniya və Şərqi Almaniya. Rock qrupu konsert verəcək.
Rəhli evə getməyinin vacibliyinə bəlkə də 50 dənil sübut gətirdim. Xeyri olmadı. Anıranı darta-darta trolleybus dayanacağına apardı. O gün göydəki buludların arasından boylanan günəşdə həmişəkindən hərarətli və parlaq idi. Buludlar da həmişəkindən yumuşaq idilər. Ağaclar daha yaşıl, quşlar daha səsçüydü, insanlar daha şən idilər. Yedikləri stəkanlı dondurmada, içdikləri iki qat siroplu, qazlı suda həyatları boyu dadlıqları ən gözəl təam idi. Bolivarda Satko kafesinə çatmamış səhnə qurulmuşdu. Oturacaqlar düzülmüşdü. Konsert pulsuz idi. O qədər tamaşaçı var idi ki, bircə boş oturacaq qalmamışdı. Onlar bolivarın beton barısında oturdular. Anar cib dəsmanını rəhilərin altına sərdi ki, qızıl paltarı bulaşmasın. Rock qrupunun adı Crisis idi. Bir-birindən çılğın dörd oğlan və bir qız qan coşduran mahnılar oxuyur. Özləri idarə etdikləri gitaraların, zərb alətlərinin və sintezatorun virtuoz ifası ilə qəlbləri riqqətə gətirirdilər. Başçıları Alex adlı pırpız saçlı göyçək olan idi. Alex bir suyundan hətta anara bənzəyirdi. Alex rus dilini bildiyindən mahnıları oxuduqca rusca qısa məzmununu da söyləyirdi. Hətta rəhilə gözəl ifaların birindən sonra sevimli nəciz dəstəsini qız solistə təqdim etdi. Lirik mahnılardan hədsiz qüssəsi, kədəri ilə seçilən və sonradan rəhilənin yaddaşına əbədi olaraq qopan birinin sözləri çox təsirli idi. Uzaqdan gələn yağış, pəncərəmi döyəcləyi. Mənə bunları dedi. O indi çox sənsizdir. O quruyan dənizdir. Konsertdən sonra dalbadal bir neçə gün rəhilə anara həmin mahnının təsiri altında qaldığını söyləmişdi. Bir gün də anar gətirib rəhiləyə içində həmin mahnının malı olan Kurgozar jurnalı hədiyə etdim. Rəhilə gündə bir neçə dəfə o mahnını dinlədim. Uzaqdan gələn yağış. Onun üçün çox maraqlı idi. Niyə? Məhz uzaqdan gələn. Filologiya fakültəsində oxuyan bir rəfiqəsindən xahiş etdi ki, xarici ölkələr ədəbiyyatı kafedrasında kimdənsə bu sualdan cavabını öyrənsin. Öyrəndi də. Adətən yağışın yağması üçün samancadan hazırlanır. Günəş batır, gözünü qara buludlar alır, şimşək çaxır. Bu, adi yağışdır. Amma bəzən də heç nə yağışın yağacağından xəbər vermir. Qəfildən adi samada bulud peydə olur. Vurhavur yağış tökülür. Bax, uzaqdan gələn yağış bu imiş. Yaxşı qutardıq. Sürücü bircə damcı ləngliyi göstərsəydi, qalacaqdıq o nəhəng qaz 53-ün altında. Mənim üçün sürət yalan avtomobil qəzaya uğraya biləcəyi səbəbindən əsl fobiyaya çevrilib. Çox qorxuram bundan. Bununla belə, bir vaxtlar arzum olub ki, dünyadan məhz avtomobil qəzasına düşərək köçüm. Əslində, silkələsən, bu arzum bəlkə indi də içimdən çıxar. Bircə Rəhlə xanım fasiləyəndə uşaqlar musiqiyə bu qədər səs verməyələr də. Troll, insafın olsun. Biri soruşur, siz hansı musiqini sevirsiniz? Ona necə boşa salım ki, hər bir insanın konkret hal qıfılına düşə biləcək bir neçə mahnı açar olur. Məndə isə bu açarların sayı cəmi birdir. Sən mənim sevdiyim mahnını yəqin ki, heç eşitməmsən də, Aymirim. Aynanın ərir etməyə razılıq verməsi gözlənilən idi. Yəni, valideynləri asanlıqla ondan əl seçəsi deyildilər ki. Onu buna mütləq məcbur etməliydilər. Amma bu razılıq həm də gözlənilməz idi. Axı bu uğursuz sevgi əhvalatı 5-10 səhifəli qısa tarixə malik deyil. Ən azı Rəhlə xanımın belə bir ekskursiya təşkil etməsinə istinadən demək olar ki, qıdırları Bakıdan kənara çıxan bu əhvalat uzun ömürlüdür. Az ərə getdi, deməli, əhvalat bitdi, amma bitməyincə yaxı. Daha nələr olacaq? Patriarxal ailə, mental qadağalar, zəhimli ata. Bəyə çərpəcə bir qızla, çarəsiz oğlanın bütün bunlarla qarşı durmasa, öldürücü dərəcədə maraqlıdır. Fürsətdir, keçək notbuka. Şarjın vəziyyətinizdir, əla, hələ 75%-dir. Rahat işləmək olar bir xeyli. Sevgili sürçümündür. Oğucunu yumub, içində saxlaya bilməzsən. Templerin Sevri Qanunları kitabında sevrinin sirlərinin çox sadə və bəsit olduğu qeyd edilir.
Müəllif həyat və sevginin sirlərini adi qaydalara riayət etməklə görür. O şeyi et ki, o vacib və faydalıdır və heç vaxt da bunun əksini eləmə. Müəllif, hər kəsin öz həyat qaydaları olmalıdır. Mülki və cinayət məcəllələri ilə qadağan olunmayan hər bir şeyi etməyə icazəniz var, kimi sadə postluqlar ortaya qoyur və oxucularını bərk-bərk tapşırır ki, tək bir pozulmayan qanun var. Sizə əhatə edən hər kəsə hörmətlə yanaşmaq. Sevgi haqda bir məşhur deyim də var. O şəxsi sevmə ki, onun ayaqlarına düşəcək həddəsən. O şəxsi sev ki, sənin ayaqlarına düşəcək həddədir. Sevgidə dəyərsizləşmək, qiymətsizləşmək dərhal öz rolunu oynayır. Sevgilinizin gözündən get-get tamamilə düşürsünüz. Hər şeydə ona gözəşdir etməyiniz, qabalıq və çobudluqlarını, təqqirlərini qəbul etməyini son nəticədə sizi adi bir ev əşyası qədər dəyərdən salır. Yazar Leslie qadınlara daim aktual olmağı tövsiyə edir. Belə aktuallığın bir növü kimi o, kişilərdə tez-tez qısqanclıq oyatmağını göstərir. Siz diqqət mərkəzindəsiniz, çox maraq oyadırsınız, siz ondan ala bilərlər. Kişinin ovçuluq instiktini oyatmağın ən yaxşı yolu bu deyilmi? Sevgi haqda deyimlərdən daha biri. Sevgi triodur. Sevəndə dərhal onun həm ürəyini, həm bədənini, həm də başını sevəcəksiniz. Birini sevə bilmədinizsə, trio dağılır. Demək, sevgi musiqisi tam gücü ilə ifa olunmayacaq. Onu büsbütün sevərdim. Bütün cismini, hətta ruhunu belə. Gerontoloq Hoxford sübut edir ki, stabil ailəni və uzun ömürlü sevgini tamamlayan üçüncü faktor sevən tərəfin müxtəlif xüsusiyyətləridir. İnsan sevgisinin təbiətində subyektiv amillər, yəni sevən tərəflərin xarakterləri doğrudan da başlıca rol oynayır. Sevgili subyektlər obyektiv faktorlardan, elmi terminlərdən ibarət sevgi anlayışına öz düşüncə tərzləri ilə istənilən macəraya çəkib apara bilirlər. Uyğunlaşma, tarazlıq, inam, etibar və digər bu sayaq sevgi sütunları arasında daha bir sevgi uzun ömürlüyün nişanəsi var. Qorxu. Birdən sevdiyim məni tərk edər. Qorxusu ilə sevənlər bir zaman belə əllərini yanlarına salmadan, bundan əvvəlki nailiyyətləri ilə kifayətlənmədən daim yaxşı olmağa, daim sevilməyə çalışmalıdırlar. Sevdiyini mütləq tanımalısın, özü də dərhal. Onu müşahidə etməli, sual ateşini tutmalı. Hətta bəzən tam çılpaqlığı ilə tanımaq üçün proveksiya ya da çəkməlisən. Bu, psixoloq və psixiatrların taktikasıdır. O nəlamət olmalıydı haradasa. Nədirsə də heç rastıma çıxmır. Bu bölmə əsil o 10 əlamətin yeridir. Demək ki, sevən cütlər tam bərabər ola bilməzlər. Biri daha savadlı, daha bilikli. Biri daha çox informasiyalı, məlumatlı. Biri daha müasir, modern. Biri daha hissiyatlı, duyğusal. Biri daha çılğın, ehtiraslı. Biri daha möhkəm, güclü. Bu fərdlər mütləq şəkildə, az və ya çox dərəcədə mövcuddur. Qarşılıqlı anlaşma məhz budur ki, tərəflər şəraitə uyğun olaraq daha üstünün dominantlığı ilə razılaşmalıdır. Məsələn, ailə büdcəsi ilə bağlı qərarı daha informasiyalı kişi verirsə, alış-verişlə, əyinbaşla bağlı qərarı da daha modern qadın verməlidir. Az-az hallarda bunun əksi də ola bilər. Yəni ki, hər şeyin paritet əsaslarla tam demokratiyaya uyğun həll edilməsi də iki tərəfdən bir tərəfin gerçərtsiz tam dominantlığı da düzgün deyil. Hər bir sahədə üstünlüyü kimin tərəfindədirsə, həmin sahədə son sözü də məhz o deməlidir. Nəhayət ki, tapdım. Budur həmin ona əlamət. Sevinlərin bir-biri ilə uzlaşması müsbət sonluğa gətirib çıxaran başlıca cəhətlərdən biridir. Belə bir deyim də var. Sevdiyin sağ ayağından axsayırsa, sən də sol ayağından axsamalsın ki, tarazlığı qoruyasın. Sevənlərin bir-birinə uyğunlaşması üçün ən vacib amil əql, qəlb və bədən üzrə bərabərliyidir. Statistika sübut edir ki, bunlardan ən az ikisinin mövcudluğu sevginin ömrünü uzadır. Mütəxəssislər sevgidə uyğunlaşmanın ön əlamətini göstərir. 1. İdealizm praqmatizmə görə. Praqmatiklər təpədən dırnağa egoistdir. Hər şeydə yalnız öz mənfəətlərini güdürlər.
idealistləri isə xeyir işlər görməyə, başqalarına təmannasız yaxşılıqlar etməyə. Altruizm sevənlər ədər əks qütblərdədirsə, onlar heç vaxt bir-birlərinə uyğunlaşa bilməyəcəklər. 2. Daimi eləqi münasibətə və emosionallığa ehtiyac duyuram. 3. Ünsiyyətçiliyin həddinə görə. 4. Cinsi instiktin və seksual ehtirasın həddinə görə. 5. Təbə meyilliliyə görə. 6. Qayğı çeşlik həddinə görə. 7. İmplüsivlik, planla hərəkət etməyin vərdişinə görə. 8. Aktivliyin səviyyəsinə görə. 9. İntellektuallığa görə. 10. Optimizmə görə. Əgər sevənlərdən biri istiqanlı, digəri soyuqqanlıdırsa, biri ünsiyyətcil, digəri qurudursa, biri ehtiraslı, digəri soyuqdursa, biri son dəblə, digəri kənd sayağı geyinirsə, biri ani qərar qəbul edib, ağılına nə gəldi eləyirsə, digəri isə hər şeyi planlayırsa, biri tənbəl, digəri aktiv və hərəkətlidirsə, biri çıt, digəri savadlı, dərin biliklidirsə, biri bədbin, digəri niçbindirsə, deməli, onlar uyğunlaşa bilməyəcəklər. Bu, onun əlamətin ən yaxşı halda 2-3 sənəsindən fərqlənmə ola bilər. Ona görə də taylarınızın öz tayını tapması olduqca çətin başa gəlir. Bax, bu çox gözəl hissdir. Özümün bir müəllif kimi ən çox bəyəndiyim hissələrdən biridir. Çevridə sevən tərəflərin nəvazişdən, intim yaxınlıqdan, hədiyə, sürpriz bəxş etmə intensivliyindən daha çox, sehirli sözlərə ehtiyac duyması reallığını üzə çıxaran alimlər sevgi münasibətlərində əsil inqilaba səbəb oldular. Sən demə, sevgi münasibətlərinin daşını, kərpicini bir-birimə pərçimədən. Əslində, sevmət funksiyalı sehirli sözlər imiş. Dədə-babalarımızın sevən qulağı ilə sevir deyimi, sən demə, boşuna deyilmiş. Sehirli sözlər özlüyündə vizual, adual və kinestetik növlərə bölünür. Həm sevən də sevdiyinin məhz hansı növ sehirli sözlər təsirinə daha çox düşdüyünü özü müəyyənləşdirərək bunu praktikada tədbiq etməlidir. Görürsən, mən səni necə sevirəm? Bu, vizual sistemdir. İşdirsən, sən necə sevirəm? Bu, audial sistemdir. Duyursan, sən necə sevirəm? Bu isə kinestetik sistemdir. Əgər bəşəriyyət ərzində mövcud olan bütün romanları, şeirləri, filmləri, teatr tamaşalarını, mahnıları tədbiq edib onların içindən ən dəyərli və ən sehirli iki sözü eşitəsi olsa, şübhəsiz bu iki söz sənin sevir. Bəzən həyatdə zəruri təsadüflərə rast gəlinir. 3 milyonluq bir şəhərdə alçaldılmış, təhqir olunmuş vəziyyətdə müşahidçinin yanına düşüb, klinikada müayənə məcburiyyətində qalan İsmailın, Aynagilin toy çarvanı ilə rastlaşması bax, belə bir təsadüflərdən idi. Bu təsadüf olub bitənləri bir də andaca alt-üst elədi. Tragedi, komediya, dönən dramı əsl faciəyə sürüklədi. Geri dönüb Behbudov prospektinə çıxdılar. Bir qədər əvvəl İsmail icraf doğuran vəziyyətdə həkim tərəfindən müayinə olunmuş, rüsvayçı hesab etdiyi suallara cavab vermək məcburiyyətində qalmışdı. İndi isə o, ətrafdakılardan utana-utana, yerə-girə-girə gödəkçəsinin içində büzüşərək, Saranın yanına düşüb çiçək ilə adımlayırdı. Ona elə gəlirdi ki, başına gəlmiş əhvalatdan xəbərdar olan bütün şəhər ona rişməndidir. Həkimin yazdığı epikrizi ovcunda saxlamışdı. Soyuq noyabr küləyi əsir, onun iliyinə dəyək işləyib üşüdürdü. Elə bu vaxt prospektlə toy kərvanı keçməyə başladı. Ziplər və Mercedeslər ortadakı alaqba limuzini müşahidə edirdim. İsmail də Sara da aynı olaraq ayaq saxladılar. Sara keç sötürdü. Görürsən, gələn əfərdəqları hansı bəxtəvərdir? İsmail də dödağında təbəssüm bu bəxtəvərləri süzdükcə süzdü. Limuzin asta-asta gəlib düz onların bərabərindən keçəndə işıqforun qırmızı işığa hərəkəti dayandırdı. Alnını şişəyə söykəmiş gəlinin siması aydın göründü. İsmailın dodaqlarındakı təbəssüm bir anda donub qaldı. İlahi, bu ki ailə idi. Onun dünyalar qədər sevdiyi, ən xoşbəxt günlərinin səbəbkarı, sevimli, balaca sevgilisi. Məni səndən yalnız ölüm ayırar, sözlərini söyləyən ailə idi bu. İsmail taqətini itirib dizi üstə yerə çökdü. Ocundakı həkim
epikrizinə sıxdı, sıxdı. Sonra ucunu açaraq onu küləkdə uçurdu. Kağız parçası maşın kərvanının ardınca qeyb oldu. Həyat çox qaydardır. Hətta bəzən ən səhər diktatordan, ən vicdansız zanidən, ən amansız cəlladdan belə qaydardır. Diktatorlar da, canilər də, cəlladlar da müəyyən məqamlarda vicdanlarının oyanışı səbəbindən güzəşd eləyə, rəhm edə bilərlər. Amma həyatın mərhəmət hissləri əslə yoxdur. O heç vaxt bağışlamaz. Tapdamaq, əzmək, məhv etmək istədiyini nəfəsi kəsilincə qədər tək. Aynə ilə Rauf'un toyu o qədər təmtərahla, hətta bəzi məqamlarda o qədər rəsmi keçirdi ki, aynı olaraq toyda olduğunu unudur. Sanırdın, hansı bir yüksək çinlinin ziyafətindəsin. 2 il öncə Ayla atası Səfər Qasımzadə ilə Gülistan sarayında olmuşdu. Onda sarayda Yunanıstanın milli bayramı münasibəti ilə Səfir Panayotis Karakasis böyük ziyafət təşkil etmişdi. Dəvət olanlar arasında Səfər Qasımzadə də var idi. O, gələcəyin jurnalisti Aylanı da özü ilə aparmışdı. Necə də maraqlı gün idi. Ətrafda parıltı, zənginlik. Onlarla tanış sifət. Əl çatmaz, məşhur saydığın adamların bir addımlığında durmağın ayrı ləzzəti var idi. Yeyirdilər, içirdilər, şənlənirdilər. Qara frak geyinmiş, boğazı kəpənəkli əfsantlar qonaqlara məharətlə qulluq eləyirdi. Onda Ayla 9-cu sinifdə oxuyurdu. Dərdsiz, gəncsiz, şən bir qız idi. Hətta o, salamlaşdığı məşhurlara hərdən replikalar da atırdı. Amma indi özünün dünyanın ən bədbəxt adamı sanırdı. Kənd kostyumlu, üstü silahlı kişilər toslar deyir. Xoşbəxt cütlər vals oynayırdı. Məclisə aparan Telman adı gəzəli, duzlu məzəli söhbətləri ilə hamını qəş edincəyə qədər güldürürdü. Faiq Ağayır xüsusi ustalıqla oxudur. Sanki toy məclisində deyil, lab konsertdəki kimi dəridən qabıqdan çıxırdı. Hər kəlməsi isə sanki qəstən Aylanı məhv etməyə hesablanmışdı. Rauf özünü dartıb oturmuşdu. Çöhrəsindəki təbəssüm bir can da çəkilmirdi. Hərdən bir o, Aylaya tərəf əyilib, məclisdə gördüyü müəyyən bir episod barədə fikir bildirirdi. Toy nəhəng krandan istifadə edilməklə Betacam kameraları ilə çəkilir. Zalla kino çəkilişi meydançasını xatırladırdı. Səfər Qasımzadə ilə Natəvan xanım ayaq üstə duraraq gəlib gedənlərlə görüşür. Sıraların arası ilə gəzərək qonaqların təəssüratını öyrənir. Qol götürüb oynayırdılar. Sənəbər də oynayanların arasında idi. Amma hiss edilirdi ki, zorla ortaya çıxıb. Rəqs etmir, sadəcə qollarını qaldırıb indirir. Operatorlardan biri bəli gəlinə yaxınlaşıb onları iri planda çəkməyə başladım. Rauf gülə-gülə dedi. Qaqaş, gəlin paltarını spesifiklərlə çək. O paltara 2200 dollar maya qoymuşum. Bu sözlər Rauf'u lap saldı Aylanın gözündən. Görürsən, niyə belədir? Varlı, harın adamların ölçü dəyəri puldur. Pulla evlər tikir, imarətlər qururlar. Özləri xoşbəxt olsunlar deyə, başqalarını bədbəxt edirlər. Ümumiyyətlə, Allah hamını niyə eyni cür yaratmır? Aylanın gözlərindən yaş damcılayırdı. Faiq Ağayev meydanı hansısa gənc müğənniyə vermişdi. Ağ kostyumlu müğənni oxuyurdu. Aylanın ürəyi bax, boyunda köksündən qopmaq istəyirdi. Hərdən sevgi adlı bir ağacı da doğram-doğram edirlər. Ya da barını budaqdan vaxtsız qoparırlar. Və ağac heç nə edə bilmir. Bu şeir dəftəri də İsmaila bir dərd olmuşdu. Saranın əlindən 5-cə dəqiqə qurtulan kimi onu qarşısına qoyur, azgözlüklə oxuyur, sonra da hönkürtü ilə ağlayırdı. Həm də bir neçə gün sevgilizlikdə qaldığı, onun gözü ilə, barmağı ilə təmasda olduğu üçün bu dəftərinə sevgilisinin ətri hafmışdı sanki. Sara evdə yox idi. Həkimdən gələndən sonra 5-10 dəqiqə evdə oturmuş. Telefonla kiminləsə danışıb, çıxıb harasa getmişdi. O gedən kimi İsmail iş yerinə zəng edərək yeni yetmə şəhidini ilə çağırmışdı. Ürəyinə keçirdi ki, son dəfə Aylaya şeir göndərsin. Son dəfə onunla ünsiyyət bağlasın. Şeirdi, dili baş uşaq idi. Özü də köçlü Bakılı ailəsindən idi. Sovetskili idilər. Şəhərdə kifayət qədər tanınmış adam olan Qasımzadənin toy elədiyi ünvanı tapmaq,
İsmailin yazdığını ailəyə ötürmək, yəqin ki, onun üçün o qədər də çətin olmazdı. Mənim ailəm, günorta səni gəlin libasındırıyordum. Demək, toyunmuş. Git, xoşbəxt ol. Valideynlərin bizim hər ikimizdən güclü çıxdılar. Əzdilər, tapdadılar sevgimizi, məhv etdilər hislərimizi. Mübariz olmadığım üçün, acizliyim və qorxaqlığım üçün özümü nifrət edirəm. Ata gün yuxuya belə girməyəcək iş açdılar başıma. Məni deyə-deyə bir faşiyə ər elədilər. Nene, biz dünya ilə savaşa girdik, ancaq axıradək vuruşa bilmədik. Görünür, qismətimiz məğlubiyyət imiş. Git, xoşbəxt ol, ailəm mənim. Dəbdəbənin, parıltının içində tezliklə bütün ağrıcını unudacaqsan. Bu iyrənc zəmanədə sevgi maddiyyatdan qat-qat aşağıda durur, anlayacaqsan. Əlvidə körpə çiçəyim. Ətrindən doya bilmədimsə də, gördüyüm səfanın müqabilində min dəfə artıq zəfa çəkdimsə də, yenə də səninlə keçirdiyim o günlər üçün təəssüflənmirəm. Həyatımda az-çox nəyim olubsa, hamısı sənli günlərimdə olub. Əlvida. İsmail göz yaşlarını qolu ilə siləsilə məktubu yazıb qutardı. Şəhirdə artıq gəlmişdi. Ev sahibəsi ilə onun başının üstündə durmuşdular. Əvvəl Matya xala dilləndim. O, bas beləndir, hər gün uşaq kimi ağlayır. Sonra şəhər dilləndi. İsmail qədəş, işə nəş çıxmırsan. Göyərçi yuvasına oxşayan o maskviç var idi ha. Onun yiyəsi sıraq ölün gəlmişdi. Bilirsən nə dedi? Dedi, maşınımın 2000 dollar qiyməti var. Qəş eləyincə güldük. Mən də qayıdıb dedim ki, oğlan danışırdı. İsmail isə əlləri əsəsə şeyli dəftərini vərəqləyir. Aylaya son dəfə göndərəcəyi şeiri axtarırdı. Elə bir şeiri ki, sevdiyinin iç dünyasını paramparça eləsin. Axır ki, həmin şeiri tapdı. Bir vaxtlar Dönüç Aytəkinə yazdığı ayılıq şeirlərindən həm özünün, həm də Aylanın ən bəyəndiyi məhz bu idi. Nəyin qalıbdırsa səninlə bağlı, məni çox çövrəldir, incidir yaman. Yalancı vədlərin, boş söhbətlərin mənə yük olacaq, bil ki, hər zaman. Hər sətirdə ağrı vardı, əzəm vardı. Hər sətir göz yaşları ilə ürək ağrısından yoğrulmuşdu. İncidirdi, göynədirdi, ağladırdı. Sən axtarıram, hardasın sən? Gəl, odlu sevdanı qəlbimdən ayır. Səni zərrə-zərrə unudardım mən, neydim, ilk sevgi unudulmayır. Belə dəbdəbəli toydan sonra heç kimin gözləmədiyi halda qanqaraçılıq oldu. Ayları afıq yaxınına buraxmadı. Özünə ilə apardı. Güya sancıdan ölür. Yerində qıvrılmağa başladı. Ona yengəli edən dayısı arvadı haray həşir qopararaq hamın otağa yığdı. Həkim çağırdılar. Həkim ürəyi pək-pək döyünən və dizini qarnına sıxıb hıçqıran qızcığazın qadın xəstəliyi tisklinini dayısı arvadının yerli yataqla öyrəndi. Nə yeməsi ilə maraqlandı. Qıza sakitləşdirici həblər verdi. Sonra da, elə bir qorxulu şey yoxdur. Sadəcə həyəcanından uşan bir təhər olub. Onun ərə gedən vaxtı deyil axı, qərarını verdi. Evdəkilərə də bək-bək tapışırdı ki, bu gün qızla işləri olmasın, sabaha kimi gözləsinlər. Ayla otaqda tək idi. 3 saat bundan əvvəl, vazalı sədalları altında sarayı tək edərkən, arıq bir oğlanın ovcuna dürtüşdürdüyü kağız parçasını dönədən oxumuşdu. İndi isə sadəcə barmaqlarını İsmailin yazdığı məktuba sürtür. Xəyalən onunla danışırdı. Deməli, belə. Bütün bunlar bir oyun imiş. Sənin heç bir günahın yox imiş. Afərin atama. Gör necə də ustalıqla tamaşa qurubmur. Ömrə otaqdan televizor səsi gəlirdi. Haçandan haçana bu səs də kəsildi. Aylanın dayısı arvadı çıxıb getmişdi. Evdə təkcə Rauf idi. Qapı cırıldadı. Ayla özünü yatmışlığa vurdu. Rauf səntirləyə-səntirləyə yatağa atıldı. Yaxınlıq alınmayandan sonra o, qanaqara halda 3-4 şişə tünd, Baltika pivəsi içib əməlli başlı sərxoş olmuşdu. Cəmi bir neçə dəqiqə keçdi və Raufun xorultusu otağı bürüdü. Ayla ehtiyatla yerindən durdu. Eybi yox, ata, eybi yox. Deyə-deyə cihin gətirdiyi, iri çamadanlardan birini astıca ışığı yanlı olan qonşu otağa dartıb apardı. Çamadanı açıb içindəki pal-paltarı yerə tökdü.
birini seçib əyninə geyindi. Üstündən dərəcə dəkcəsini geydi. Salafan torbada bir iki zəruri əşya, pal-paltar da götürdü. İmran dayısının bağışladığı gəlinciyini də qoltuğuna vurdu. Bayaq, toyda bəylə gəlini tərif edərkən fatasına xeyli pul taxmışdılar. Çıxarıb saydı. 6 dənə 100-lik, 2 dənə 50-lik dollar idi. Hamısını dəsmala büküb götürdü. Sonra telefon masasına yaxınlaşıb, gələn kağız götürdü və iri hərflərlə bunları yazdı. Mən çıxıb gedirəm, məni qınamayın. Sevmək heç vaxt günah deyil. Özü ilə gətirdiyi iri gəlinciliyi də götürüb qapını açmağa çalışdı. Amma nə düşündüsə geri qayıtdı. Yazdığı kağızı cırıb, tikə-tikə edərək zibil qapını atdı. Yenidən qapıya yaxınlaşdı. Qıfılları bir-birinə qatandan sonra nəhayət qapını açıb, son kəs, ey bir xata, söyləyərək ona dustaqxananı xatırladan mənzildən qurtuldu. Küçəyə çıxdı. Soyuq qılınc kimi kəsirdi. Təqribən saat 2 olardı. İstis gözü dəymirdi. Bir qədər irənlədi. Yalnız indi bütün dəhşəti ilə tutduğu işin nə demək olduğunu, necə fəsadlar verə biləcəyini təxmin etdi. Və gecənin bir aləmində, yat küçədə qorxudan və soyuqdan titrəyə-titrəyə, tanımadığı səmtə qaçmaq. Honda markalı avtobus aşırıma qalxırdı. Dolambac yollar yemyaşılda masivinin içində ilan kimi qıvrılmışdı. Yuxarı qalxdıqca dərədəki yaşayış evləri ovuc içi kimi görünür. Kiramitli damlardan qalxan üstünün göyə soğurulması, hündür çinarların yenilənməsi, lap aşağıda rəngbərəng maşınların sıra ilə irənləməsi bir-birini tamamlayırdı. Avtobusda sükut var idi. Bayaqdan bayrağımı nəfəsini dərmədən rəhlə xadımı dinləyirdi. Ailə ilə İsmailın başına gələnlər ən maceralı filmlərdəki əhvalatlardan da təsirli idi. Rəhləb xanım baş verənləri elə ardıcıllıqla, ən xırda təfərrüatlarına kimi danışır, detalları yerinə elə düzürdü ki, uşaqlar sanki filmə baxırdılar. Hava lap isinmişdi. Mayın bu son günü sanardın ki, iyulun, avqustun qızma günlərindən biridir. Rəhləb xanım dil dodağının quruduğunu hiss edib udubundu. Bayaqdan bəri ikinci dəfə əhvalatı yarımçıq kəsib dodaqlarını yaladı. Avtobus yuxarı qalxdıqca meşəlikdən yanaşı düzülmüş yeməkxana və restoranları arxada qoydu. Rəhləb xanım yerinə keçib termosunu köməyə çağıracaqdı, amma Ender müəllim onun qoluna toxundu. Bəlkə dayanıb bir çay içək, həm də bayaqdan siqaret çəkmək istəyirəm, söylədi. Sonra da arxaya boylanıb, Murad Nura üst tutdu. Murad bəy, dayanıb çay içməyimizə nə deyirsiniz? Murad Nur başını tərpədərək etiraz etmirəm, söylədi. Əhvalatdan təsirlənmiş sürücü üçün dayanıb fasilə etməyə lap göydən düşmə oldu. Lap axırıma çıxdınız bu əhvalatla. Dayanıb nəfəs dərməsəm, kölə. Avtobus yeməkxanalardan birinin qarşısında dayandı. Maşına halkı ilə doluşmuş uşaqlar oradan elə sakitcə tökülüşdülər ki, heç deməzdin, bunlar bayaqçı uşaqlardır. Ağızların altına yaşıl çəmənliyə plastik stol düzülmüşdü. Araq balaca boy kişi bir avtobus qonağın gəldiyini görüb sevinə-sevinə onların pişvazına çıxdı. Xoş gəldiniz, necə siz nəfərsiz? Yol incitmədi ki, çörək yiyəcəksiniz, yer hazırladım. Cavab almamış yeməkxananın uzun, bir mərtəbəli binasına tərəf səsləndi. Uşaqlar, stolları birləşdirin. Qonaqlara əliz yumaq üçün yer göstərdi. Təzə əliz dəsmanları gətirdirdi. Kişilərin hər ikisinə göz yetirib, özlüyündə nəyisə götür-qoy edəndən sonra özünü Murad Nurun böyrünə verdim. Qadıları olaram. Burada istalov çoxdur. Ancaq bizimki bir dənədir. Nəşin? Qardaşın sənə desin. Bax, biz yerli quzuları kəsirik. Dal heyvanının ətinin dadı ilə aranınki eyni olmur. Bu birsiləri isə gedib qaçqınlardan aran heyvanı alırlar. Dadı tamında yox. İkincisi, bizim kebabçə Nərmanı bütün Şirvan, bütün Bakı yaxşı tanıyır. Nəşən? Çünki bu ətrafda ondan güclü kebabçı yoxdur. O biri kebab pişirir, belə pilə kimi. Heç perevalda da bizdəki kimi kebab vermirlər. Kaçistva vacibdir. Öncə Rəhlə xanım, sonra da kişilər üzlərini suvurub sərinlədilər.
Xidmətçilərin çəkdikləri stullarda əyləşdilər. Uşaqların hamısının gəlib oturmasını gözlədilər. Müdir fürsət düşmüşkən bayaqçı söhbətini davam edirdi. Hə, qadaları oğalım. Onu deyirəm ki, bizdə xidmətdə ən əlasındandır. Hamısı İran pomodoro verir, amma biz hər səhər zirədən pomodoro gətirdirik. Nəşin? Çünki dedim axı, katistiva vacibdir. Növbə ilə əl-üzünü yiyən uşaqların bayaqçı gərginliyi nisbətən səngimişdi. Bir-birlərinə söz atır, zarafatlaşırdılar. Troll qızları doladı. O nədir, müəllimin danışdıqca ağlayırdınız? Şinasız ad idi, bəyəm. Leyla, Nigar, Məriyəm, Raysa. Hamınız ağlaşırdınız. Acın nə göz yaşı lap fontan vururdu. Gülmək məni boğurdu, sizə baxanda. Əvvəlcə Acın dilləndi. Burada gülməli heç nə yoxdur. Məriyəm isə əlavə etdi. Sənin ürəyin elə bil daşlandır. Tural öz fikrində qaldığını bir daha təsdiqlədim. Bəli, hansısa bir əhvalata ağlamaq gülməlidir. Böyük iş olub. Qızla oğlan bir-birini sevirlər. Sonra da başlarına nəsə gəlib. Cəhənnəmə gəlsin. Bundan ötürü heç adam ağlayar. Sənin başına ki gəlməyib. Nigar özünü saxlaya bilmədi. Sən necə də eqoistiymişsən, Tural. Məşəddə onun sözünə qüvvət verdi. Sən breakdance oynamaqdan başqa, axı nə bilirsən? Sən nə bilirsən, əsl sev. Tural əngoluna ölçə-ölçə dedi. Təbii. Sevgini siz bilərsiniz. Sən, Azər, Rüfət. Əliniz balabatanda bizə də deyərsiniz. Ardınca da əlavə etdi. Cəhə bu qızlar sizə gedəcək. Lab Rüşatla Rüfəti qoyuram bir qırağa. Rəşət cəhil pist olanmır. Rüfətil isə süper imkanlıdır. Məriyəm oynaya-oynaya Rüfətə gedər. Acını isə Azər, kimi deyirəm, əgər sənə getsə, mən adımı dəyişərəm. Sənin zarafatla, bax, Tural, şəxsən mən sənə gedərəm, deyərək söz atması gülüşə səbəb olsa da, gərginliyi aradan qaldıra bilmədi. Acı Turala acıqlandı. Səni özümə vəkil tutmamışam. Azər isə Turalın qarşısında dimdik dayandı. Dediyini ispat edə. Nəyi ispat edəyim? Kəsibsiniz, yataqxanada qalırsınız. Atam da türmədə. Onlar sənə qız verməz. Azər Turalla burun-buruna dayandı. Biz bir-birimizi sevirik. Sənə isə məsləhət görərdim ki, dilini dinməz qoyasan. Yoxsa nə? Yoxsa qardaşın gəlib məni də fikrətin gündə salar. Yoldaşları onları aralayası oldular. Elə bu vaxt Endor müəllimin səsi gəldi. Uşaqlar, harada qaldınız? Gəlin də. Qızlardan 3-4-ü yeməkxananın künc tərəfində qəfəsdə qartal görüb, təəccüb və heyrətlərini A nidası ilə bildirəndə uşaqların çoxu ora qaçdı. Dilotu yemiş müdür bu dəfə git qismində qəfəsin qarşısında peydə oldu. Qadaları uzaqaram. Dörd ətrafda yek, ıstalovu bizimkidir ki, burada qartal var. Bu qartal sürümüklə, klientlərin artığı ilə dolanır. O da ki, gərək heyvanata sevginizi göstərib çox kebab zakaz edəsiz ki, qartala da nəsə qalsın. Özü də bu qartal dünyanın ən hündür dağlarının zirvəsində yaşayanlardandır. Malik dərhal onun sözünü kəstim. Heç də elə deyil. Ən hündür dağlarda 7500 metrdən çox hündürlükdə canlılardan yalnız hörümçəklər yaşaya bilir. Müdür, bu mərdimazarı eynəklini tərs-tərs sözüb, sözünə dərhal düzəliş verdim. Mən onu demək istəmirdim. Onu demək istəyirdim ki, bu qartal həm də dünyanın ən uzun ömürlü canlısıdır. Malik bir daha kişinin sözünü kəsdi. Yenə də yanlışlığa yol verirsiniz. Ən uzun ömürlü heyvan və quş 300 il yaşayan timsahla qarğadır. Ən qısa ömürlüsü isə cəmi bir gün yaşayan infiozor amabidir. Çox keçməmiş, hamısı sıra başında iləşmişdi. Pərtliyini biruzə verməyən müdür hələ də danışmaq deyildi. İndi o, Rəhlə xanımdan yapışmışdı. Bilirsiniz, biz vilkanı, qaşığı, tarilkanı çox təmiz yoyuruq. O birləri isə yallaşoy qəb qaşıqdan yemək verir. İnanıram sizə, 3 qabiyon işlədirik. Nəşin? Çünki katistiva vacibdir. Uşaqlara tam yılışdığımı görən müdür cibindən bloknot və qələm. Hə, zakazuzu deyin. Hə,
Hörmətli qonaqlarda zakazı özüm götürərəm. Lülə, çiçək, soyutma, iç salat, çolpa. Nə hazırladaq? Gəlin, asort edək. 1-15 dənə lülə qoyaq. 10-15 çiçək. Özü də antrikot edək. Və cavab almamış üzünü qapının ağzında hazır durmuş oğlanlara tərəf tutub dedi. Nərmana deyin, quzunun əla yerindən 15 çiçək qoysun, 15 lülə. Deyin ki, Bakıdan hörmətli müəllimlər gəlib şagirdləri ilə. Elnur müəllim onun sözünü kəsdi. Ay qardaş, bir aman zaman ver də, çay içəcəyik. Murad Nur, bəlkə uşaqlar acıblar söyləyərək çörək yeməyi təkidlə təklif etsə də, Elnur müəllimlə Rəhlə xanım, hələ yemək vaxtı deyil, sonra yiyərik deyib, onu fikrindən daşındırdılar. Qonaq xərci mütləq özü çəkmək istəyirdi. Onları isə istəmirdilər qonağı xərcə salsınlar. Uşaqlardan heç vaxt pul yığmayan Rəhlə xanım 10 il idi ki, bu səfərlərdə bir ənənə yaratmışdı. Yol pulunu müəllim həmkarı ilə yarı-yarı qoyurdular. Uşaqlara da tapşırılırdı ki, özləri ilə yeməyi nəsə götürsünlər, kimin gücü nəyə çatsa. Elnur müəllim müdürə keşikotu ilə limonla əntiqə bir pünrəngi çay sifarişini verəcək müdür ağzını büzdü. Təkcə çay, bəlkə lavaş, soyutma yumurta, bal, qaymaq verək. Bir camış qaymağımız var, qayış kəsməyir. Elnur müəllim başını yerlədi. Yox, ancaq çay, keçir çatı və limonla. Müdür incidiyini bir üzə verərək, qapı ağzında dayanmış oğlanlardan birinə, bunlara çay ver, söylədi. Narazı-narazı içəri keçdim. Çay şifrəsi arxasında bütün söhbətlər yenidən ailə ilə İsmail barədə oldu. Gənc qızların əksəriyyətinin ananın toy evindən qaçmasını dəstəklədiyini görən Elnur müəllim lap əsəbləşdi. Qızlar, siz kifayət qədər yetkinsiniz. Müzakirəniz, qəbul etdiyiniz qərar mənə çox mütəəssir etdi. Bizim öz mentalitetimiz, ailə kodeksimiz var. Tali seçmə məsələsini valideynlərin 16-17 yaşlı qızlarının ümidinə buraxması kökündən yanlış olar. Onlar yeganə balalarının xoşbəxtliyini məgər istəmirlər. Ancaq müəyyən etiketlər, qayda qanunlar var axı. Ailə niyə valideynlərinin ziddinə gedir? Ana müqəddəsdir, yoxsa sevgili? Atanın nüfuzunu, ana məhəbbətini, qayğısını, hansısa mənşəyi bilinməyən bir yad gedəyə görə tapdalamaq düzgündürmü? Ailəyə bəraət vermək olmaz. Nigar dilləndi. Sənmək məgər günahdırmı müəllim? Valideynlər öz balalarının xoşbəxtliyini niyə pulla ölçürlər? Sən əlavə etdin. Biçarə ailə axı qəlbinin səsinə qulaq asır. Qəlbinin ziddinə nəzər etsin. Məryəm əlavə etdin. Müəllim, yaxşı valideyn övladının yaxşılığına çalışar, pisliyinə yox. Elnur müəllim qızlara yenidən narazılığını bildirdi. Ay qızlar, danışanda bir düşünün. Ən qəti qərar qəbul edərkən insan hər xırdalığı beyninin süzgəcindən keçirilməlidir. Qəlb qədər insanı aldadan ikinci bir nəsnə yoxdur. Ailə qurmaq postuları 2x2 qədər sadədir. Oğlanın ən az evi olmalıdır. O, pul qazanmağı bacarmalıdır. Zərərli vərdişlərdən uzaq durmalı. Pis əməllərə qoşulmamalıdır. Sonra da Murad Nura üst tutdu. Siz Allah, düz demirəm Murad bəy. Murad Nur dillənmədi. Elnur müəllimlə səfərin sonuna hazırladığı söhbəti üçün növbəti tutalqalar axtarmaqda idim. Qonağın dillənmədiyini görən Azər fürsətdən yararlanıb söhbətə qoşuldum. Mən bu postutlarla razılaşmıram. Müəllim, tutalım mənim evim yoxdur. Deməli, heç bir qız mənə gəlməməlidir. Yox, mən elə demirdim. Biz konkret bir hadisədən danışırıq. Nüfuzlu və imkanlı ailədən çıxan heç bir həyat təcrübəsi olmayan qızcığa zərərli teleseriyalların tərbiyəsi nəticəsində hansısa əfəl bir şairə uyub həm özünə bədbəxt edir, həm də bütün nəslinin adını batırır. Nigar Sezat Sevmək ad batırmaqdır. Tural Elnur müəllimin timsalında özünə həmfikir tapdığı üçün ürəklənib söhbətə qoşuldum. Nə sevgibazlıqdır, sevgi ancaq kinolarda olur. Elnur müəllimdən Murad Nur görməsin deyə gizlincə hesabı ödəməyi xarş edən Rəhilə xanım nəhayət mübahisəni yekunlaşdırdı. Uşaqlar, çayınız içib qutardınızsa, durun tərpənək, yolçu yolda yərək.
Sanki hamı bunu gözləyirdi. Əhvalatın devamını dinləmək həsrətində idilər. Doğrudan da söhbət çox maraqlı yerində yarımçıq qalmışdı.